Bir peyk gemisinde yer küresini gezerken planetimizin ne kadar güzel olduğunu gördüm. İnsanlar bu güzelliği koruyup artıraq və məhv etmək. Bu sözləri Yuri Gagarin ilk dəfə səyahət etdikdən sonra yer kürəsinə gəldiyində demişdi. Sabahınız xeyr olsun. Bugün 12 aprel Beynəlxalq Kosmonavtika günüdür. Hamınızı xoş gördük. Elə başladın ki, elə bildim özün kosmosa uçmuşsan, ay Elvin. İstəyirəm. Sabahınız xeyr olsun dostlar. Bugün yeni iş həftəsidir, həftənin birinci günüdür, hava yaxşıdır, deyirlər ki 17 dərəcə isti olacaq. İstənilən halda biraz geyiminizə fikir verin, çünki bəzən axşamlar soyuq olur deyə və Bakının küləklər şəhəri olduğunu nəzərə alsaq, yenə də siz ehtiyatlı çıxın evdən. İstənilən halda həftəniz uğurlu başlasın, uğurlu keçsin. Sağlam olun və bol qazancılı olsun həftəniz. Həmçinin də bu həftə artıq Ramazan ayının ilk günləridir və Allah orucunuzu qəbul etsin demək istəyirəm ilk növbədə. Bugün də təbii ki, bu mövzuda söhbətimiz olacaq, mənim də məsləhətlərim olacaq. Odur ki, diqqətlə bizi izləyin. WhatsApp nömrəmiz 055-450-95-95-dir. Yazın, göndərin bizə fikirlərinizi, suallarınızı, görmək istədiyiniz qonaqları və s. Görək, bugün nə olacaq? Bugün son dövrlərdə intihar hadisələrinin artması ilə bağlı bir ekspert fikrini alacaq. Çünki bəzən düşünürük ki, intihar xəbərlərini yaymaq intiharları biraz daha artırır. Bu haqda Günel Abbasova bizim suallarımızı cavablandıracaq, psixolog. Bundan başqa, Ümumisənin çox maraqlı sujeti olacaq. Mənim çox maraqlı sizə bir reseptim olacaq, kokteyl resepti olacaq. İlə Ramazan ayında da mədə bağırsaq problemləri yaşamamaq üçün bundan istifadə edə bilərsiniz. Və həmçinin nə olacaq? Bugün Reyhan Camalova bizim studiyamızın qonağı olacaq. Ötən də 5-ci gün səhv etmirəmsə biz bu haqda danışdıq. Mən dedim ki, Reyhan mütləq Stanford-ı seç. İndi görək, bugün Reyhan açıqlama verəcək mi, hansı universiteti seçib yoxsa? Çünki eyni anda 7 universitetə daxil olub. Bu çox böyük uğurdu. Və musiqili qonağımız da məşhur xanəndə əməkdar artist İlkin Əhmədov olacaq. Odur ki, səhər mərkəzinə baxın, məlumatlanın, faydalanın və musiqilər də təbii ki, ruhunuzu oxşayacaq, buna əminəm. Bu bizim, yəni insanların musiqiyə, bizim Azərbaycanlar musiqiyə sevgisi məncə ilə toylardan da irəli gəlir. Çünki ötən həftə, son həftənin 5-ci, 6-cı və bazar günləri həddindən artıq çox reytlər həyata keçirildi. Və hətta Daxışdan Nazir bir çağırış deyirədi ki, yəni pandemiya qaydalarını pozmayın və kütləvi tədbirlərin keçirməsi hələ də qadağandı və operativ qərargah tərəfindən bu qərar verilib. Buna görə də bir daha çağırış olundu, bir daha çağırış deyildi. Aqil Abbas çox sərt çıxış elədi, dedi ki, mən toyları istəyirəm, mənim üçün bu ziyanda bir xeyri yoxdur, amma mən toy istəyirəm. Deputat millət vəkili Aqil Abbas çox maraqlı çıxış elədi, bir layihələrin birində danışdı və sərt danışdı hətta. İstəyir 114 nəfərdir, sağalma 1695 nəfərdir, ölüm 36 nəfərdir. Burada da nisbət məsələsi var və səhv eləmirəmsə artıq bu statistikanın içində peyvənd olunan insanların da statistikasını qeyd edirlər. Sadəcə olaraq o statistikanı hələ tam görmədim. Bax, belə bir məsələlər var, belə bir işlər var ortada. İnşallah ümid edirik ki, əhali daha diqqətli olacaq. Nəzərə alsaq ki, xəstələnənlərin sayı artır. Çünki mən bunu məsələn, biz həkimlər haradan bilirik, dost tanışın zəngi artırsa, tutun mənliyinin boğazını qaşılır, tutun mənliyinin gözünü sorulur. Belə hadisələr artırsa, artıq zənglər artırsa bilirik ki, artıq bizim əziz dostumuz, bizim həmkarımız, bizim başımızın tacı Tural, Tural Əsədov, Turalı buradan salamlayırıq. Ümid edirik ki, bizə baxır, əsəhəti yaxşıdır və əhvalı yaxşıdır. Əgər əhvalın Tural yaxşı deyilsə, mütləq bizə bax, əhvalın çox güləcəksən, əhvalın çox yuxarı qalxacaq. Yaxşıdır, indi hal-hazırda bizə də məlumat verirlər ki, hər şey qaydasındadır, sənə tezliklə şəfa diləyirik. Bəli, inşallah tezliklə aramıza qayıtmağını gözləyirik. Çünki bizim tamaşaçılar da soruşur. İnstagrama mənə çox yazdılar ki, Tural yoxdur, Tural olmayacaq. Olacaq. Olacaq. Bütün istəməyənlərə inad olaraq olacaq yəni. Yox, Turalı hamı çox istəyir. Təbii ki, hamı çox istəyir. Və Ramazan ayında vaksin vurdurmaq olarmı? Sualın cavabını veriblər. Qafqaz Müsəlmanları İdarəsi nümayəndəsi Hacı Şahin Həsənli bu haqda məlumat verib. Ramazan ayı boyunca ilk növbədə onu qeyd edim ki, məscidlərdə canlı xütbələr olacaq. Onlayn şəkildə də yayımlanacaq bunu, yəni toplaşmaq olmaz. İstənilən halda Qədir gecəsinin dini ayinləri də canlı yayımlanacaq. O ki, qaldı vaksinasiya, Ramazanda
Oruç tutmaq vacibdir, amma kütləvi tədbirlər olmaz, vaksinasiya prosesi olar. Hacı Şahin qeyd edib ki, özü də ilk dozanı vurduranda vaksinin orucu idi və həkimlər heç bir yəni, əks göstəriş kimi görməyiblər bu halı. Odur ki, Ramazan ayı boyunca da vaksinasiya prosesi davam edəcək və heç bir problem olmayacaq. Peyvəndlənmə orucu pozmur. Bunu İnşallah da, ki, problem də olmasın. Hacı Şahin qeyd edib, Allah hər kəsin orucunu qəbul Amin. Etsin. Artıq sabah Qədir gecəsidir, niyyət axşamıdır. Amma bəzi ölkələrdə sabah artıq Ramazanın ilk günü kimi Saat qeyd olunur. Yəqin ki, bəzi ölkələrdə elədir. Tutursan, Allah sənə o qədər savab versin ki, sən çoxlu savab qazanırsan, savabların çox olsun. İnşallah bugün də bu haqda məlumatlar olacaq. Çünki mənə çox soruşurlar sosial mediyadakı, sosial şəbəkələrdəki oruc, pandemiya dövründə oruc tutmaq olarmı, ziyanlıdırmı, birdən sağlamlığıma nəsə olar, immunitetim düşər və s. İndi bugün bu menyudakı kokteyli hazırlayarkən bu haqda məlumat verəcəm sizə mütləq. Olacaq. Sitat olaraq, Azərbaycan 44 günlük müharibədə qələbə qazandı və torpaqlarımızı işğaldan azad etdi. Bu qələbə həm də Türk dünyasının qələbəsidir. Bu sözləri Azərbaycan Respublikası Prezident Köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbə Müdürü Hikmət Acıyev deyib. Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasında üzv dövlətləri nümayəndə heyəti gəliblər və orada onlar da gəliblər, Ağdama səfər eləyiblər və Ağdamda deməli Cümə məscidini, deməli, İmarət qəbirstanlığı və şəhidlər xiyabanını ziyarət ediblər. Bu da nə deməkdir? Bu da deməkdir ki, Türk dilli dövlətlərin üzvləri ki var, Türk Şurası dediyimiz, yəni Türk dilli dövlətlərin əməkdaşlıq şurası. Bu, bütün Türk xalqına, bütün Türk mədəniyyətinə, Türk dilli insanlara məhz bu qələbə haqqında məlumat verməkdir və bunu təbii ki, bizim tək Türk dilli dövlətlərdə deyil, onlar xaricdə də yaşayırlar və onların da artıq xəbərləri var. Tək biz Azərbaycanlılar deyil, bu həm yerli, həm tərəf bir müştərək bir iş ortaya çıxır. Məncə bütün dünyanın xəbəri var. Və biz bütün dünyaya öz haqq səsimizi eşitdirdik və haqqımız olanı geri aldıq və kim olduğumuzu göstərdik, dəmir yumruğumuzu da necə lazımdır, nümayiş etdirdik. Nümayiş etdirdik və növbəti xəbərim də mənim. Növbəti xəbərim elə nümayiş etdirdikdən danışmışkən biz təbii ki, media çox vacibdir, çox güclü bir vasitədir. İstənilən halda bütün informasiyaları dünyaya çatdırmaq üçün və media nümayəndələrin koronavirus infeksiyasına qarşı vaksinasiya prosesinə başlanılıb. Dünən başlanılıb bu proses. Vaksinasiyadan öncə onlar həkim müayinəsindən keçiblər. Sağlamlıqlarda hər hansı bir problem var mı, yox mu, bu müəyyən olunub. Daha sonra vaksinasiya prosesinə başlanılıb. Dünən üçün 50 jurnalistin peyvəndlənməsi nəzərdə tutulurdu. Yəqin ki, bugün onlar jurnalistlər özləri media işçiləri olduğu üçün mediada bu haqda məlumat verəcəklər ki, özləri necə hiss eləyirlər. Mənim bir dostum Orxan Məmmədov, o da paylaşıb, o da şəkildə çəkdir, video çəkdir və bu barədə də paylaşıb. Çünki bilirsən ki, media hər zaman birbaşa o işlərin birbaşa içərisindədir və media olmasa biz onu görmərik. Biz dediyimiz, yəni sıravi vətəndaşlar onu görməzlər. Yəni medianın vasitəsilə sanki insanların o baş verir verən hadisələrdə bir gözüdür və hər zaman onlar onun qaynağının içərisində olurlar. Və koronavirus pandemiyası başlayan gündən etibarən məhz media işçiləri, həkimlər, polislər və digər qurumların hansı ki, sırf əməkdaşlıq eləyirlər bu gözə görünməz bəlayla onlar sadə vətəndaşların dünya açılan bir gözüdür, pəncərəsidir. Ona görə də bu peyvənd olunanlara Təbii ki, media nümayəndələri bir nümunədir, nümunə olmalıdır və biraz bir şey vardır belə cəmiyyətdəki jurnalistlər. Yəni, ona nəsə bir pis şey olsa bu haqda məlumat verəcəklər, mütləq deyəcəklər sosial mediyada. Əslində, bu hələ də peyvəndlənim, yoxsa peyvəndlənməyim deyə belə tərəddüd edən insanların məncə biraz da daha təkən olacaq. Qalın mı peyvəndləmədən ehtiyat edən adamlar? Var, var. Var, yəni. Mənim gördüyüm ətrafın 98% deyir ki, gözləyirəm ki, vaxtım çatsın. Çox adam peyvəndləndim, amma peyvəndlənməyənlərin də sayı az deyil hələ. Bu könüllü həyata keçirilir, ona görə hər kəs istəyir. Mərhələli şəkildə, yəni hamını birdən peyvəndlənmək də mümkün deyil. Təbii ki, buna görə də müəyyən qaydalara rəayət eləyərək, müəyyən insanları, qrup insanları, yəni məsəl üçün, necə nümayəndələri, risk qrupunda yaş mərhələli var, məsəl üçün, 40 yaşından yuxarı peyvəndlənir artıq bildiyim qədər ilə. Yaş dərəcəsini indirdilər aşağı bəli və 40-a saldılar. Və inşallah
inşallah ki her şey yaxşı olacak ve biz koronavirusa qalib gələcəyik. Çünkü son günler sosial medyada görürüm bəziləri, bəzi jurnalistler hatta maskalarını çıxardır. Biz nəfəs almaq istəyirik, imkan verin, nəfəs almaq. Bəli, təzəh bir şuarlar çıxdı. Açıq havada maskasız gəzmək məsələsi gündəmdədir. Bununla bağlı da ki, əgər ətrafda heç kim yoxdursa, niyə mən maska taxmalıyam iddiası ilə çıxış edirlər. İndi görə operativ qərargah bu haqda nə məlumat verəcək? Necə qarşılayacaq bunu? Bununla bağlı var idi belə bir məsələ, danışıldı, çox danışıldı və hətta Facebook'da bir hashtag da əmələ gəldi ki, açıq havada nəfəs almaq istəyirəm ki, hashtag əmələ gəldi. Ümid edirəm ki, bununla bağlı, amma rəsmi də olmasa bir fikir söylənildi ki, yəni bununla bağlı nəsə bir ola bilər ki, işlər görülsün. Daxili İşlər Nazirliyi bu barədə demişdi, amma təxmini belə bir şey demişdi. Yəni hələ ki qəti qərar yoxdur. O da istinad eləmişdi ki, operativ qərarga və təbibin tövsiyələrindən sonra bu həyata keçə bilər yalnız. Yəni uğurlarımızdan idman danışdı. Eləyəndə təmiz Bəli. Havada təbii ki, əgər ətrafda heç kim yoxdursa, o zaman maskasız gəzmək, maskasız idman etmək daha məqsədə uyğundur. Həftə sonlarının birində mən səhər saatlarında qaçmağa başladım. Maskamı taxdım, çox çətinlik oldu və yolumun yarısından qayıtdım. Geri qayıdanda məcbur maskanı aşağı yendirməliydim, dəniz kənarındaydım. Və polis əməkdaşları demədilər heç nə. Yəni, başa düş gördülər ki, təngi nəfəsim, qaçmaqdan gəlirim. Ona görə belə məsələlər, əhali sıxlığı yoxdursa, yox idi, səhər saat 7 saatlarıydı, heç kim yox idi. Və bir məsələ də var ki, maskanı əgər yürüyüşə çıxmışsınızsa, gəzirsinizsə, idman edirsinizsə, o maska, deməli, bəli, islanır, yaxşı olur, onu mütləq dəyişin. Yəni, idman etdikdən sonra, yürüyüşdən sonra, yürüyüşün sonunda mütləq cibinizdə və ya çantanızda digər maska olsun ki, onu dərhal dəyişin. Bu çox önəmli, vacib məqamdır. Bunu da nəzərinizə çatdırım. Bizim sujetimiz olacaq. Ümumisənin sujeti olacaq. İstəyirsiniz, gəlin bu sujeti izləyək. Daha sonra mən kokteylimi hazırlayayım. Sonra qonaqlarımızla söhbət edək. Bir sözlə, bu səhəri də hər səhər olduğu kimi Xəzərdə səhər mərkəzində dolu-dolu keçirək. Keçirdik. Aprelin 9-u Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunda Azərbaycanın gənc şairəsi Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyevanın Qırğızstanda çap olunan və Qırğız dilinə tərcümə olunan Tanrının səsini eşitmək istəyirəm şiir toplusunun kitab təqdimatı keçirilir. Təqdimatda Azərbaycan Respublikasının Mədəniyyət Naziri Anar Kərimov, Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun Prezidenti Günay Əfəndiyeva, Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Gənirə Paşayeva, Qırğız Respublikasının Mədəniyyət, İnformasiya, İdman və Gənclər Siyasəti Naziri Qayrat İmanəliyev, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının müavini Sultanbek Rayevin və bir çox ölkələrin təmsilçilərinin iştirakı baş tutub. Bu kitab Qırğızıstanda çap olunub. Qırğızıstan bizim Beynəlxalq Türk Mədəniyyəti İrsi Fondunun qurucu üzv ölkələrindən biridir. Və bu Qırğızıstanda bu kitabın çap olunması bu nə deməkdir? Bu deməkdir ki, bir tərəfdən Qırğız oxucusu Azərbaycanın qadın, müasir qadın poeziyasının nümunələri ilə yaxından tanış olacaq. Və bu nə deməkdir? Deməkdir ki, biz bir-birimizə daha da yaxınlaşacaq, biz bir-birimizi daha da yaxından tanıyacaq. Və əlbəttə, Beynəlxalq Türk Mədəniyyəti İrsi Fondunun da bu səbqidə fəaliyyəti elə buna yönəlmişdir, xalqlarımızı daha da yaxınlaşdırmaq və bir-birinə doğmalaşdırmaq. Я думаю, в этом книге автор обращается к Богу. Это мы все, мы живые люди, хотим услышать голос Бога. Голос Бога, что нам, у каждого человека в сердце сидит Бог. У каждого есть свой Бог, да? Вот автор хочет именно хочет подчеркнуть, что голос Бога – это прежде всего человечность, любовь, нравственность и человеческая чистота. Мы кыргызские, творческие личности, творческие поэты, писатели, вот ознакомились с сборником и дали хорошую оценку поэзии Лейлы Алиевой. Я хочу пожелать вдохновения поэтессу и творческих успехов. Мы сегодня как раз с министром культуры обсудили и поговорили дальнейшие планы. Но скоро мы составляем отдельный план по сотрудничеству. Но наше сотрудничество это все-таки продолжается долго-долго.
Eləcə də Qırğızstanın Mədəniyyət Naziri qeyd edib ki, biz Azərbaycanla qardaşıq. Dinimiz, dilimiz, mədəniyyətimiz və kökümüz eynidir. Biz Qırğızstan xalqı olaraq Azərbaycan xalqının mədəniyyətinə çox böyük sevgi və hörmətlə yanaşırıq. Qayrat İmanəliyev həmçinin vurğulayıb ki, Azərbaycanda Qırğızstan, Bişkekdə isə Azərbaycanın mədəniyyət günlərinin keçiriləcəyi gözlənilir. Tədbirdə Leyla xanım Əliyevanın şeirlərini Azərbaycanın xalq artisti Mehriban Zəki və Qırğızstanın xalq artisti Tınar Abdırzayeva səsləndirib. Tədbirin sonunda Günay Əfəndiyeva Azərbaycanın mədəniyyətini simvolizə edən atributları, qonaqlar isə öz növbəsində öz milli geyimlərini hədiyyə ediblər. Tədbirin sonunda xatirə şəkli çəkilib. Bəli, maraqlı sujetimizi izlədik və Leyla xanım Əliyevanın da bu növbəti uğuru, bütün Azərbaycanın növbəti uğurudur və türk dilli xalqların da bir araya gəlməsinə də növbəti səbəb oldu. Mən isə istəyirəm Ramazanda qidalanma mövzusuna qayıdım. Biraz əvvəl söz verdim ki, bu haqda danışacağım. Ramazan ayında təbii ki, uzun müddətli aclıq və buna bağlı yaranan problemlər. Əgər pandemiya dönəmində isə oruç tutmaq olarmı? Bu sualın cavabı olar. Sadəcə müəyyən məqamlarda çox diqqət olmalıyıq. Nə üçün? Mütləq, çünki bir çoxlarımız imsakla iftar arasındakı, iftarla imsak arasındakı vaxt az olduğuna görə ümumiyyətlə imsakda yuxudan qalxmırlar və elə iftarda yedikləri ilə kifayətlənirlər ki, bu da olduqca zərərlidir. Buna görə də ilk qaydamız nədir? Mütləq imsakda yuxudan duraq və yüngül nəsə olsa belə istifadə edək, qida qəbul edək. Mütləq suyumuzu içək, ən azından 2 stəkan 400-500 cc suyumuzu içək səhər tezdən. Buna diqqət yetirək və proteindən zəngin bir səhər yeməyi kimi düşünün imsakı. Protein nədir? Ən yaxşı ana südündən sonra protein qaynağı yumurtadır. Omlet eləyə bilərsiniz, soyutma yumurta ola bilər. Çalışın duzlu qidalar istifadə etməyin. Məsələn, zeytun kimi qidaları səhər yeməyində imsakda istifadə etməyin və yaxud da öncədən suda saxlayın ki, duzu çəkilsin. Quru meyvələr atıştıra bilərsiniz, çərəz ola bilər və açıq limonlu çay da istifadə edə bilərsiniz. 1-2 dilim çörəklə bu artıq seçimi sizə buraxıram. Və yaxud yulaf bir səhər yeməyi olar. Olmadı, bax elə heç nə istəmirsiniz, yüngülvari sizi gün ərzində tox tutacaq və mədə bağırsaq problemlərinin qarşısını alacaq. Bu kokteyli də imsakda hazırlayıb istifadə edə bilərsiniz. Çox yüngül bir şey istəyirsinizsə, yetər ki, imsakda qalxın və nəsə bir kiçik bir şeylər də olsa atışdırın. İftarda nə edirik? İftarda orucumuzu açırıq zeytun və ya duzsuz zeytun və ya xurma ilə. Daha sonra 1-5-10 dəqiqə fasilə verirsiniz, bu arada namazınızı qıla bilərsiniz, Allah qəbul etsin. Daha sonra kiçik kasa, bir çömçə qədər şorbanız olsun. Bu, mərcimək şorbası ola bilər, dolğu ola bilər. Bəziləri şorba istifadə etmir, firni çox sevirlər. Bəyin oğurlanması firmi yadıma düşürdür. İsrafil, firni pişirmişəm, gətirim, gətir. Darçınlı firni də ola bilər, əgər belə bir alışqanlığınız varsa. Bu, artıq hər bir ailənin öz iftarda süfrə mədəniyyəti var, öz yedikləri istifadə etdiyi qidalar var. Bu seçimi sizə buraxıram. Şorbanızı istifadə etdiniz. Tərəvə şorbası da ola bilər, toyuq şorbası da ola bilər. Yəni seçimi sizə buraxırıq. Daha sonra mütləq bir 15-20 dəqiqə fasilə verin ki, həzm sisteminiz dincəlsin və sonra keçirsiniz ana yeməyə. Ana yeməkdə də nə olmalıdır? Protein, toyuq, balıq ət. Həftədə 2 dəfə balıq yeyin, 2 dəfə qırmızı ət, 3 dəfə toyuq əti və ya tərsinə 3 dəfə balıq, 2 dəfə toyuq əti. Daha sonra qarnir olaraq qarabaşaq ola bilər, bulqur ola bilər, düyü, kartof və ya çörək ola bilər və bol yaşıllıqlı, bol göy-göyərtili salatınız olsun mütləq və o salatın içinə zeytun yağı əlavə edin ki, dediyim kimi o mədə bağırsaq problemlərində qarşısını ala biləsiniz. Və sonra ana yeməkdən bir saat, saat yarım sonra çalışın. Mənə çalışın ana yeməyinizi saat 9-a kimi bitirəsiniz. Bir saat sonra çıxın təmiz havada bir yarım saat 45 dəqiqə piyada gəzin. Bu həm yuxuya keçinizi rahatlaşdıracaq, həm həzm prosesinizi rahatlaşdıracaq ki, o yediklərinizdən ağırlıq hiss eləməyəsiniz. Bundan əlavə qidaları çox soyuq və çox isti qəbul etməyin. Çünki uzun müddət boş qalan mədəyə birdən-birə soyuq su və yaxud birdən-birə qaynar su istifadə etmək arzu olunan deyil. Bəli, və bir məsələ də var ki, uzun müddət aclıqdan sonra əslində biz nəfsimizi məhz o iftar süfrəsində yoxlamalıyıq.
başlayıq. Çünki başa düşürəm, çox uzun müddət aclıq olur və biz tez-tez başlayırıq yeməyə və çeynəmədən uduruq yediklərimizi. Sonra da deyirik ki, şişkinlik yarandı, özümü narahat hiss elədim. Buna görə də yeməkləri yaxşı-yaxşı çeynəyin. Bu da çox vacibdir. Sən onu məndən soruş. Sən normal həyatda da belə eləmirsən, o ki, qalmışdı Ramazanda. Neçə dəfə çeynəmək lazımdır azından? Ən azından 9 dəfə çeynəmək lazımdır. 23-32 saymışam, 6 dəfədən yuxarı gedilir. 9 dəfə çeynəmək lazımdır. 6 dəfə ev yoxdur. Yox, nələt, 6 olsun. Əsas odur çeynəyin. Və əgər şişkinlik, həzimsizlik yaranırsa, nə həftə ərzində mən bitki çayları reseptləri də verəcəm sizə Ramazan ayı boyunca bu problemləri aradan qaldırmaq üçün. Qısa olaraq deyim, məsələn, ana yeməkdən bir saat sonra 40 dəqiqə sonra cökə çayı istifadə edə bilərsiniz. Çoban yastığı çayı ola bilər, melisa ola bilər. Yəni bu kimi çaylar rahatlatır. Raziana çayı ola bilər, raziana dəmləməsi. Bunlar rahatlatıcı çaylardır. Sizin şişkinliyinizin və həzimsizliyinizin qarşısını alacaqdır. Əgər desert istəyirsinizsə, o zaman ana yeməkdən 2 saat sonra desert, ən yaxşı desert meyvə ola bilər. Şəkərli nəsə istifadə edəcəksiniz, o zaman çalışın südlü şirniyyatlar olsun. Və həftədə 2 dəfədən artıq istifadə etməyin. Buna diqqət yetirin və səhər yeməyində xüsusilə şirniyyat istifadə etməyin, çünki gün ərzində özünüzü yorğun və halsız hiss edəcəksiniz, qan şəkəriniz dalğalanacaq və narahat olacaqsınız. Ona görə də şirniyyatları, şəkərli qidaları səhər yeməyində çalışıb istifadə etməyin. Və biraz əvvəl dediyim kokteylimiz olacaq. Bunun ingredientləri nədir? Kefir. Bağırsaqlarımızı dəstəkləmək üçün. Sonra bunun adı qaragilədir. Səhv edirəmsə, bizi redaktorumuz düzəldir. Qaragilə, rus dilində qalubika deyirlər. Var, marketlərdə var, yəni qeyri-adi bir şey deyil. Bu olmasa başqa, indi artıq yaz aylarıdır. Birazdan çiyələk olacaq, gilas olacaq, vişni olacaq. Dəyişdirə bilərsiniz fərqli rənglərdə. Bu nədir? Bu çiya toxumudur. Nə çiya toxumu? Çünki həm kalsiumdan zəngindir, həm də uzun müddət tox tutan qidalar siyasındadır. Çünki çiya toxumunu adicə suyun içinə qatsaz, bir müddət sonra görəcəksiniz ki, o su belə gel halını alıb, jelə kimi olub belə. O çiya toxumu eyni mədədə də o dolğunluq hissini artırır. Bəli, bax belə bu şəkildədir. Operatorumuz göstərsin. Var, hal-hazırda belə qidaları tapmaq, vasitələri tapmaq çətin deyil. Deməli, bu stəkanda hazırlayacaqsın. Yox, mən blenderda hazırlayacağım. Yox, deməli, yəni bu stəkanın ölçüsü olacaq. Aha, 200-250 cc. Sənə az gələ bilər. Mən də həmişə nəzərə alıram ki, bizi izləyən daha çox xanımlardır. Ona görə ona uyğun hazırlayıram. Deməli, biz nə edirik? Blenderimizin içinə yarım dənə çox lazım deyil. Yarım yarım banan. Əslində, banansız da eləmək olur. Mən sadəcə daha uzun müddət tox tutsun deyə bananı eləyəcəm. Gəl, pütövdə uğrayım. Sən hardan bilirsən ki, mən evdə təkəm bugün? Mənə deyirlər sizin evdən sən tək olanda ki, gör nə edirsəm. Daha sonra deməli, bunu da əlavə edirik. Hamısını. Hə, haradasa bir ovucuq. Bəyənəcəksən. Çox sadədir. Və kefiri əlavə edirik. Artıq suya falan ehtiyac yoxdur. İşləmirsən təzə blenderimiz mübarək. Aa, indi görürəm. Cehizlərimi yığıb gətirirsən. Yığıb gətirirsən. Təzə, bu studiya cehiz almışıq. Bir sən nə yoruşur? Hə? Cehizi bir 10 il qabaqdan yığmağa. Ay, sağ ol. Deməli. Bu şəkildə rəngi də belə qəşəng olur, qatlı olur, ləzzətli. Yaxşı da olsun. Qarışdı. Bananı çox əlavə elədim ona görə. Risk eləməyək deyilsə, yəni. A few moments later. Və artıq 2-3 dəqiqə belə blenderdə qarışdıqdan sonra smoothie-miz, kokteylimiz hazır olacaq. Məncə hazırdır artıq, yoxsa yox. Bu hazır olana kimi mən bakalın içinə çiya toxumu əlavə edirəm. Bəs salam, bizim kokteylimiz hazırdır. Kokteyl hazırdır. Stəkan da artıq hazırdır. Mən bakalın içinə çiya toxumu əlavə elədim.
Bax bu şəkildə. Bəh. Və içinə biz həzmi yaxşılaşdıran kokteyldən danışırıqsa. Nə olmalıdır mütləq? Və bunun üstünə nanə yarpaqları da əlavə edə bilərsiniz. Mən nanə tapmadım. Tərxun əlavə edəcəm. Oh. Bax bu şəkildə. Məncə. Xoş edirsiniz. Məncə Tural. Bugün çox şey edirsiniz. Yox. Tural adətən sadəcə sadə təqdim eləyəndə istəmir. Amma üstələsə bəzəyi olanı deyir, mən onun dadına baxacağım. Estetdir də ona Estetdir. Görə. Məncə Tural bunun dadına baxacaqdır. Amma indi icazənizlə mən bunun mən dadına baxım. Mən bilirəm ki, baxım. Dostlar, o kokteyl də mənə heç nə qalmayacaq. Ona görə elə tərxunumu yeyim. Bəlkə, yəni, bir səkən... Bir daha ingrediyentləri deyim, nəzərinizə çatdırım. Deməli, yarım banan, qara gilə, kefir, bir çay qaşığı, chia toxumu. Chia toxumu belə olur. Və o birazdan, əgər biz biraz gözləsək bu kokteyli, görəcəksən ki, o daha belə... Qarışdırmağa ehtiyac var mı? Yox, ehtiyac olmayacaq qarışdırmağa. Və ya chia toxumunu elə blenderin içinə də qata bilərsiniz qarışdıranda. Bu şəkildə... Tutu deyir, gözləyək falan, ha çalışır ki, mən bunu hələ içməyim. Nə edə bilərsiniz, dostlar, onu da deyim sizə. Məsələn, bunu kasanın içində, içinə yulaf əlavə edib, iki qaşıq yulaf, o kefirin içinə əlavə edirsiniz. Sonra bu gilə meyvələri əlavə edirsiniz, biraz banan və biraz da chia toxumu. Bunu imsakda yüngül səhər yeməyi kimi. Məsələn, yiyə bilmirəm, dura bilmirəm səhərlər deyirsiniz. Bax, bu şəkildə bunu bir səhər yeməyi kimi düşünün və imsakda istifadə edə bilərsiniz və yaxud kokteyl də içə bilərsiniz. Bunu ya, məsəl üçün, iftardan haradasa bir saat yarım, iki saat sonra desert əvəzinə istifadə edirsiniz. Ola bilər ki, sizə belə dadı biraz düzdür. Banan şəkərli eləyir, onu şirin eləyir. Amma görsəz ki, şəkəri az gəlir sizə. Bir çay qaşığı bal da əlavə edə bilərsiniz. Nə edəcək? Kefir bilirsiniz ki, çox faydalıdır. Olduqca faydalıdır. Həm immun sistemimizi gücləndirəcək. Çünki bağırsaqlarımızda faydalı bakteriyaların sayını artırır və bizim immun sistemimizin dönə-dönə deyirəm, 80% bağırsaqlarımızdadır. Həmçinin dərimiz üçün faydalıdır. Ümumiyyətlə, əhvalımızdan tut bir çox orqan və sistemlər üçün kefir faydalıdır. Pis xolesterin səviyyəsini aşağı salmağa kömək edir. Gün ərzində özümüzü daha gümrah, rahat hiss etməyimizə kömək edir. Qarın yağlarının əridilməsində, məsələn, həmişə deyirik ki, kefir mütləq olsun rasionunuzda və kefir, ümumiyyətlə, qatıq istifadə edən insanlarda elmi çalışmalar göstərir ki, gün ərzində daha az yemək ehtiyacı hiss eləyirlər. Çünki daha uzun müddət tox tutur. Buna görə də rahatlıqla istifadə edə bilərsiniz. Və bir məsələ də toxumaq istəyirəm, unutmadan Ramazan ayında mütləq gecə yuxusuna diqqət yetirin. Çünki biz həmişə deyirik ki, gecə yuxusu vacibdir, önəmlidir immun sistemi üçün. Yəni, iftardan imsaka kimi, gecə 12-yə 1-ə kimi yemək yemək lazım deyil. Yeməyinizi bitirdiniz, yürüyüşünüzü elədiniz, desertinizi yediniz və bir müddət sonra gedin yatın. Mütləq yatın ki, heç olmasa o gecə yuxunuz olsun ki, pandemiya dönəmində problem yaşamayasınız, immun sisteminiz zəifləməsin. İnanıram ki, bugün verdiyimiz məsləhətlər sizə faydalı oldu. Bu kokteyli də düzəldin, fikirlərinizi bizə yazın WhatsApp nömrəmizə və ya mənim Instagram səhifəmə və ya Xəzər Sivi Official Instagram səhifəsinə. Biz baxırıq reklamlara, Elvin baxır kokteylin dadına. Sonra studiyada qonaqlarımızla söhbətimiz davam edəcək. Xəzərə baxırsınız dostlar, səhər mərkəzi davam edir və bu dəqiqələrdə istəyirəm bizi verilişimizin sponsorları haqqında sizə məlumat verin. Verilişimizin baş sponsoru Badam Medical Klinikası, Badam Göz Mərkəzidir. Çünki Badam Göz Mərkəzi tam sürət fəaliyyətini davam etdirir çox peşəkar həkimlərlə və qeyd edim ki, Azərbaycanda ilk dəfə olaraq quru göz sindromunun lazer aparatları ilə diaqnostikası həyata keçirilir. Həmçinin katarakta və astigmatizmdan əziyyət çəkən insanların da diaqnostikası Verion aparatı vasitəsilə aparılır. Badam Göz Mərkəzi əməliyyatdan sonra yüksək görmə qabiliyyətinə zəmanət verir. Yetər ki, telefonu götürün, zəng edin 66699 və ya 050-201-1800 nömrəsinə və deyin ki, mən yaxşı görmək istəyirəm, gözümdə filan problem var. Sizi yazacaqlar peşəkar həkimlərin qəbuluna və müayinədən sonra ən üstün, ən müasir avadanlıqlarla ən öndə gedən xidməti sizə göstərəcəklər. Digər sponsorumuz isə estetik mərkəz və ya gözəllik salonu açmaq istəyənlərə yüksək səviyyədə keyfiyyətli xidmət göstərir. Bu Mesa Group şirkətidir. Çünki Mesa Group şirkəti ölkənin ən böyük kosmetoloji və tibbi cihaz seçiminə malik olan bir şirkətdir və bugün hal-hazırda bu cihazları sizə arayışsız, faizsiz, daxili kreditlə və düz 2 ilədək rəsmi zəmanətlə təqdim edir.
Bunun için gelirsiniz Şəfaət Metif küçəsi 154 A ünvanına və ya zəng edirsiniz 077 421 0990 və ya 012 480 0945 nömrəsinə. Cihazı satmaqla kifayətlənmirlər, sizə cihazı tədris edirlər. Əgər mütəxəssislərə ehtiyacınız varsa, mütəxəssislərlə təmin edirlər. Odur ki, biznesinizi başından sona qədər sizin yanınızdadır məhz Mesa Group. Mən istəyirəm növbəti qonağımızı sizə təqdim edim. Növbəti qonağımızla intihar hadisələrindən danışacağıq. Çünki biz intiharların çoxaldığını görürük. Siz də bizim söhbətimizə qoşulun. 055 450 95 95 bizim WhatsApp nömrəmizdir. Sizin fikriniz də mənə maraqlıdır. Çünki mən bir vətəndaş olaraq hesab edirəm ki, intihar hadisələrini sosial mediada yayımlamaq, bunu PR-lamaq və trend halını almasına təkan vermək yanlışdır. Bu səhv addımdır. Mən, bu vətəndaş olaraq mənim fikrimdə, hətta belə hadisələri PR-layan bloggerlər görəndə də mən komment olaraq yazıram ki, göstərməyin, yaymayın. Çünki siz bu məsələni sanki tirajlayırsınız. Görək, əslində necədir, dünyada vəziyyət necədir, necə tədbir görülür. Sizin də fikriniz maraqlıdır. 055-450-95-95 nömrəsinə yazın. Qonağımız isə klinik psixolog Günel Abbasovadır. Günel xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Amma tutup bir məsələ var. Sən deyirsən ki, ictimailəşməsin, ictimailəşdirilməsin. Mən səndən tamamilə razıyam, amma mən digər tərəfdən də bunu ötəyə nəzərə baxıram ki, ictimailəşdirib də daha çox insan cəlb eləyə ki, bu problem haqqında danışılsın. Fərqli aparıcı, fərqli düşüncə. Əsas qərarı, bəli, hal-hazırda razıyam səndən. Günel xanım, buyurun. Belə deyim, məhkəmə tibbi ekspertizanın verdiyi illik hesabata əsaslansaq, son illər Azərbaycanda ümumiyyətlə intihar halı çoxalıb. 2012-dən bəri onlar demək ki, 3 dəfə, 4 dəfə çoxalıb. Və ən çox da uşaqlar arasında yayılır. Uşaqlar deyəndə 12-18 yaş arasında götürürük. Nə dərəcədə düzdür ki, ictimailəşdirmək bunu? Werther effekti deyə bir şey var. Bu nədir? Ümumiyyətlə, 1978-ci ildə aparılan bir tədqiqatlar, araşdırmalar əsasında gəlib o nəticəyə çıxırlar ki, informasiya, yəni ki, daha da çox bunu yaymaq, etmək intihar hallarını daha da çoxaldır. Çünki 1970-ci illərdə Avropada bu hallar daha da çoxalmışdı və bu nəydən sonra çoxaldı? Goethe-nin bir əsərindən sonra. Və oradakı geroyun adı da Werther idi. Ondan da, bəli, qəhrəmanın adı Werther idi. Oradan da Werther effekti deyə ad aldı. Daha sonra Amerikada həmən araşdırma aparıldı ki, 47-ci ildən 68-ci ilə kimi intihar halları çoxalmışdı, 58 dəfə çoxalmışdı və bu hallar daha çox yeniyetmə və uşaqlarda görsənirdi. Və buna görə də Avstriyada 70-ci illərdə belə hadisələri araşdırdıqdan sonra Avstriyada qərara gəlirlər ki, intiharla bağlı mövzuları ümumiyyətlə ictimailəşdirməsinlər. Marifləndirmək olar. Bəs marifləndirmək? Marifləndirmək də deyəcəm indi. Amma Avstriyada müşahidə olundu ki, 3 dəfə azaldı bu hallar. Aha, ictimailəşdirilməyəndə azalır. Bəli, ictimailəşdirilməyəndə azalmışdı. Söhbət bu hadisənin özünün təsvirindən gedir. Xeyr, hadisənin baş verməyindən gedir. Hadisə baş verməyindən, hadisənin təsviri, yəni hadisə haqqında danışmaq. Bəli, bəli. Bəs bu hadisəyə təkan verən hər hansı bir şey baş veribsə həyatımızda və yaxud mən hiss edirəm ki, mən artıq suicidal fikirlərim var. Mən hara müraciət edə bilərəm? Varmı Azərbaycanda buna məşğul olan qurumlar, qaynar xəttlər? Bəli, Fövqəldə Hallar Nazirliyinə, Psixi Sağlamlıq Mərkəzinin qaynar xəttinə hər birinə müraciət eləmək olar. Psixi Sağlamlıq Mərkəzinin qaynar xəttinin telefon nömrəsi ekranlarımızda görürsünüz. 012-566-2409. Əgər özünüzdə intihara meyillilik hiss edirsinizsə və yaxud ətrafınızda kimdəsə bu problem hiss edirsiniz, dərhal zəng edin və orada əyləşən peşəkar insanlar sizə bu yoldan çəkinməyə kömək edəcəklər. Psixoloji yardım göstərəcəklər. O da deyil, 102 xidməti də var. Fövqəldə Nazirliyinin qaynar xətləri də var, 112 xidməti. Bu xidmətlər də çox aktiv və fəaldılar və onlar da çağrı mərkəzlərində oturan insanlar həm psixoloji nöqtəyə nəzərindən, həm də ki, elə əni şəkildə gəlib yardım etmək və bir daha, bu çox vacib məqamdır. Çünki bugün Azərbaycan gəncləri, elə yaşlı nəsildə, hamısı İnstagramda, TikTokdadır və bu hadisələr orada reyting üçün
daha çox baxış sayı topluyur deyə tirajlanır. Bunun qarşısı necə alınmalıdır? Buna görə bir cəza mı tətbiq olunmalıdır? Nə düşünürsünüz? Belənçinə, yəni indi informasiya dövrü olduğu üçün əlbəttə ki, belə halları gizlətmək daha çətindir. Nəinki 70-ci və ya 80-ci illərlə müqayisədə. Biz informasiyanı gizlədə bilməsək də, biz birinci növbədə uşaqlarla, yeni yetmələrlə, valideynlərlə, pedaqoqlarla, müəllimlərlə, həkimlərlə, hər biri ilə işləməliyik. Necə? Maarifləndirmə. Əsas maarifləndirmədir. Əgər onlara psixotəlim verilsə, əlbəttə ki, bunun qabağını almaq mümkündür. Söhbət hansısa ciddi psixoloji təlimdən mi gedir, yoxsa sadəcə elə dildə danışmaq? İlkin psixoloji yardımı hər bir şəxs bilməlidir. Bunun heç bir sahəyə dəxlisi yoxdur. Aparıcıdan tutmuş, həkiminə qədər, mühəndisi ola bilər, hüquqşünası, evdar qadını... Gəlin bu yardımı burada göstərək. Burada göstərmək onu daha çətin olar. Onun təlimi var ki, hansını ki, öyrənmək lazımdır. Təlimi. Mən, məsəl üçün, aparıcıyam, həmçin həkiməm. Bunun hara müraciət edim ki, o təlimi alım? Aha, bunu indi daha yüksək qurumlar bunun təşkilatçılığı ilə məşğul olacaq onsuz. Onsuz məşğul olacaq və hər kəs bu təlimi alacaq. Təhsil Nazirliyinin layihələrində, məsələn, müəllimlərə mütləq keçilir. Hər müəllimə uşaq psixologiyası ilə bağlı təlimlər keçilir. Çünki hər birimiz bilirik ki, məktəblərdə bullying çoxalır və bullying intiharın birinci səbəblərindən biridir. Əgər intiharın amillərini götürsə, psixoloji, sosial və bioloji amillərdir. Hazırda bullying bizim sosial və psixoloji amil kimi gedəcək. Bullying, yəni ki, digər şəxslər tərəfindən adətən məktəbdə nə görsənir? Uşaqların bir-biri tərəfindən təklənməsi və ya müəllimlər tərəfindən uşağa mənfi bir uşağa gözüm çıxma salıb. Yəni, hə, loru dilində desək, uşağı qaralayıblar, uşağı gözüm çıxıya salıblar və digər kimi məsələlər. Və təəssüflər olsun ki, məktəblərdə çox müşahidə olunur. Hər sinifdə bir-iki nəfər belə uşaqlar var. Və onun qabağını almaq üçün əlbəttə ki, müəllimlərlə birinci işləməyə başlayırıq ki, müəllimlər uşaqlara necə yanaşmalıdır və uşaqlarda bu kimi xüsusiyyətləri necə görə bilərlər, deviant davranışı necə düzəldə bilərlər və ya kimlərə yönləndirməlidirlər. Yəni ki, hər bir şeyin çıxış yolu var, yanaşması fərqlidir. Yanaşması fərqlidir. Okey, bunu qoyduq bir qırağa. Mən bir daha bizim WhatsApp nömrəmizə xatırladım. 055-450-95-95-də dostlar və Psixi Sağlamlıq Mərkəzində qaynar xəttin nömrəsi 012-566-2409-da psixoloji yardıma ehtiyacınız varsa, əgər bu və ya digər, zəng edə bilərsiniz. Sizə peşəkar xidmət göstəriləcək mütəxəssislər tərəfindən. Bu sualım varsa, işləm. Günəli xanım, mənə bir məsələ maraqlıdır. Bax, biz deyirik ki, misal üçün, mən öz gəncliyimi deyim, mənim 30 yaşım var və mən öz gəncliyim söhbət yeni yetməlik dövrümdən gedir. Mən çox yaxşı xatırlıram o dövrləri. Söhbət 10 yaşdan, deyək ki, 16-17 yaşa qədər çox yaxşı xatırlıram. Və o ərəfələrdə elə indinin bir növrəsi, indi bildiklərimin bir növrəsi təxminən o yaşlarda görülüb. Və o ərəfələrimdə, o yaşlarımda mənim daha çox eşqim var idi bu həyata, bu dünyaya, daha çox məhəbbətim var idi. Necə olur ki, intihara meyilli olan insanlar çoxsa az yaşlı gənclərdir və normalda onların həyat eşqi çox olmalıdır, amma əksinə olur. Ümumiyyətlə, intihara gətirən səbəblər yenə də desək ki, psixoloji, bioloji və sosial səbəblərdir. Mütləq deyil ki, hər bir intiharda belə bir şey var ki, intihar edəcək şəxs mütləq haradasa bir açıq verir ki, onun həyatında nə isə səhv gedir, nə isə bir problemi var. İntihara meyilliyi var. Hətta bu söz hər şeydən bezdim, ölmək istəyirəm. Görəsən, mənim valideynlərim, mənsiz neyin yərdi, mən olmasaydım. Və araşdırmalar onu göstərir ki, hər bir şəxs 80% insanlar arasında belə xəyallara qapılanlar olur. Görəsən, mənsiz necə olardı, həyat necə baş verir. Bir belə faciəvi hadisə də baş vermişdi. Bəzən olur ki, uşaqlar, xüsusilə ərköyün uşaqlar, valideynə yox cavabına örgəşməyən uşaqlar, o hə cavabını almaq üçün, təzi göstərmək üçün. Hətta belə bir hadisə baş vermişdi ki, uşaq deyib ki, özümü asacam, valideynimi qorxuzacam və filan şey mənə alacaq. Balkondan baxır ki, valideyn evə gəlir və mənzərə bu olmalıdır ki, ana qapını açır və onu asılmış vəziyyətdə görür və yaxşı nə istəyirsən eləyəcəm deyir və ana evə gələndə açar, ilişir, qalır qapıda və qapı açılmır və uşaq doğrudan da ölür. Yəni, bu hadisələr... Yenə də ailəvi məsələlər çox böyük rol oynayır intiharda. Əgər ailədə bir problem varsa, lap belə diqqət çəkmə problemi olsun, fərqi yoxdur. Əlbəttə ki, intihara gətirib çıxaracaq səbəblərdən biridir nəyə görə? Yeni yetməlik dövründə hər birimiz bilirik ki, qarmanal dəyişikliklər baş verir uşaqlarda. Uşağın məni formalaşır haqqısa. Və onlar ümumiyyətlə problemə yanaşıb da həll etmə yollarını hələ yaxşı bilmirlər. Necə bunu həll etmək olar? Və onlar üçün hər yolu ölüm ola bilər.
Plus bu ictimailəşdiriləndə daha da artır, daha da mod alır və buna meyil daha çox. Bəli. Bəli. Və özünüz müşahidə edə bilərsiniz ki, son vaxtlar ən çox özlərini yuxarı mərtəbədən atma müşahidə olunur. Halbuki 2014-cü illər, 2012-ci illərdə Rusiyada, məsələn, özünü suya atma var idi. Yəni ki, hansı dəb alırsa, ona yönlü də gedir uşaqlar. Günün xanım, son dövrlər biz belə başa düşürük ki, son dövrlər bu biraz aktivləşib. Yəni, biz gənclər fəallaşıblar bu barədə. Yaxşı, lor, şey, dırnaq arası fəallaşıblar demək istəyirəm. Tamaşaçının sualı var. Aha, okey, sən sualını ver. Səbəb olaraq marifləndirməmək məsələsi ola bilərmi ki, olsun ki, biz yetəri qədər marifləndirmədik, yetəri qədər məlumat vermədik? Məsələn, belə bir şey var ki, tədqiqatlar onu göstərir ki, məlumatlandırılmış şəxslərin səhv etmə riski daha azdır, nəinki marifləndirilmiş. Tamamilə doğrudur. Necə marifləndirək? Baxın, məsələn, bizim tamaşaçımız bizə yazır ki, adının çəkilməsini istəməyib, efirə qoşulmaq istəməyib. Belə bir hadisə baş verib, yəni heç kim tərəfindən ailəsində intihar hadisəsi baş verib. Aha. Və özü də həmin, aha, okey, başa düşdüm. Və şəxs həmin hadisənin travmasını yaşayır hal-hazırda. Onlara necə psixoloji dəstək olmalıdır? Ümumiyyətlə bir psixoloqa müraciət eləməlidir və yeni terapiya növləri var ki, hansı ki o travmanı, belə deyim də, emal edir. Həmən travma emal ediləndən sonra onun geri qalan həyatına heç bir şəkildə mənfi təsir göstərməyəcək. Günay xan, bir məsələ də var. Siz biraz əvvəl qeyd etdiniz ki, 47-ci ildən sonra 58 dəfə artdı. Bəli. Bunun səbəbi nə idi? Nə üçün bu sualı verirəm? Çünki bugün çünki ictimailəşdirilmişdi. Aha. Çünki bugün biz məsələn deyirik ki, hamısı o kompüterə görədir, o planşetlərə görədir. O vaxt ki yox idi bu planşetlər. O vaxt nəyə görə? O vaxtı qəzet var idi. Bəli. Amma yenə də bu qədər əl çatan deyildi. Bu qədər virtual aləmdə deyildik. Virtual aləmdə olmasaq belə yenə də o ictimailəşdirilirdi. Bir nəfərdən o birinə danışılırdı. Yenə də qəzetlər var idi, televiziya var idi. Müəyyən qədər hər yerə yayılırdı. Və onu da deyim ki, intiharlar qızlar arasında daha çox görülürdü, nəinki oğlanlar. Hazırda deyilədi. Hal-hazırda yenə də təkrar etmək istəyirəm. Psixiki Sağlamlıq Mərkəzinin telefonunu xatırlatmaq istəyirəm. 012-566-2609-dur. Əgər sizin də nəsə bir 2409 üzr istəyirəm. 012-566-2409. Əgər sizin də ya ailənizdə, ya övladınızda və yaxud da ki, hər hansı bir ətrafınızda olan insanlarda intihara meyillik varsa, özünə qəstə meyillik varsa mütləq əlaqə saxlayın və bundan başqa həm 112 xidməti, Fövqəladə Hallar Nazirliyindən bir 102 polis xidməti aktivdir bu barədə. Məlumat ala bilərsiniz. Günün xanım, siz yaş həddini qeyd etdiniz ki, 12-18 yaş həddində keçid dövrünə daha çox olur. Mənə maraqlıdır. Bax, bu dönəmdə yeni yetmələr bir az daha sanki valideyndən uzaqlaşırlar. Valideynin hər dediyi onlara belə problem kimi gəlir, sanki istənilmir, mənim istədiyimə əks gedirmiş kimi bir təsir. Burada valideyn özünü necə aparmalıdır? Bunu belə deyim ki, ümumiyyətlə ailə tərbiyəsinə gəlsək, 3 ailə tərbiyəsi var və onun biri Azərbaycanda dominantdır. Avtoritar, liberal və demokratik. Avtoritar ailə tərbiyəsində mənim dediyim olmalıdır, mənim dediyim qanundur, mənim dediyimdən çıxmalı deyilsən. Çıxsam, filan şey olacaq, çıxsam, filan şey eləyəcəm. Liberalda ümumiyyətlə valideyn uşağa heç bir diqqət yetirmir, uşaq antisosiala doğru gedir. Bu nə deməkdir? Yəni ki, oğurluq, quldurluq, adam öldürmə, kriminal daha çox liberal ailələrdə görsənir. Çünki uşaq kontrol altında olmur. Demokratik nədir? Elə bil ki, liberalla avtoritarın qarşığı. Misal çəkirəm, məsələn, uşaq harasa çıxmaq istəyir, mən ona qadağa qoymuram, amma bu şəkildə qoyuram ki, mən sənə icazə verirəm çıxmağa, sən çıxa bilərsən, amma axşam saat 10-a kimi evdə ol, zəhmət olmasa. Limit. Bəli, demokratik budur. Yəni, nə kontrolü buraxmır, nə də konkret kontrol eləmir. Və demokratik olsaydı, əlbəttə ki, o ailələrdə anlaşılma daha yüksəkdir. Nəinki avtoritar. Avtoritarda daha çox baskı, sıxma. Və siz düşünmürsünüzmü ki, azadlığın dadını hər kəs yaxşı dada bilmir? Bəli, eynən. Avtoritar ailə tərbiyəsində azadlığı yetərincə dada bilmir uşaq. Və ona görə də valideynlər bu kimi narahatçılıqlarla gəlir ki, uşağım sosiallaşmır, uşağım heç kimlə ünsiyyətə girmir, heç kimlə danışmaq istəmir, hətta evə gələnə salam bilə vermir, bu kimi hallarla rastlaşırıq və bu da intiharın
bir nüanslarından biri de. Günel xan, biz artık indi aprel, may, iyun aylarında artık imtihan ərəfəsindəyik. Abituriyentler imtihan verəcək vs. Elə adi məktəb imtihanları olsun. Və burada da valideynler bəzən görürsən ki, çox gedirlər uşağın üstündə. Baxa, və iki qat problem olur, çünki online təhsil sistemi. Bəli, və uşaqlar artık bir fobiya halı alır onlar ki, mən o balı yığmasam, mən o yerdə daxil olmasam, sanki həm kompleks yaşayırlar. Bəli, dünyanın sonudur və ondan sonra artık yaşamağa mən girməsəm intihar eləyəcəm. Məsələn, belə hadisələr də görürük. Burada valideyn özünü necə aparmalıdır? Məsələn, mənim ən sevmədiyim məqam nə idi? Öz uşaqlıq dövrümdən. Həmişə adam mənə dedi ki, həm falan kəs həkim olacaq, sən oxumasan və s. olacaq. Misal üçün də. Yəni, bu məni çox qıcıqlandırırdı və mən bugün öz təcrübəmdə heç vaxt uşağıma kimisə nümunə gətirmirəm. Buna müqayisə daha çox denilir. Yanlış müqayisə də, amma bu mənim öz güvənimi qırırdı hardasa. Mən bugün məsələn övladım 4 də alsa, 3 də alsa deyirəm ki, okey, ola bilər. O an sən dərsini o qiymət üçün bilirdin. Amma bu demək deyil ki, sən ağıllı deyilsən və daha yaxşını bacarmırsan. Bilmirəm, bu uşaqda arxayınçılıq mı yaradılır? Bəlkə doğrudan da tələb etmək lazım ki, yoxsa mütləq 5 almalısan. Yox, yenə də deyirəm, biz uşaqdan müəyyən qədər tələb eləməliyik. Yəni ki, sən girməsən, day səni oxutmayacağım, qoyacağım işləyəsən, sən işlə nail ola bilməyəcəksən, bu kimi fikirlərlə olsa, əlbəttə ki, bu uşağı bir baskı yaradır və uşağı çətinliyə gətirib çıxarır. Və özgüvənini qırır. Özgüvənini qırır, qoyaq lap qırağa, aşırı məsuliyyətlə yükləyirik. Daşıya bilməyəcəyi məsuliyyət ola bilər. Və ona görə də imtihanda narahatçılıq, həyəcan, təşvir sanki bu mənim üçün ən həll edici an kimi gəldiyi üçün uşaqlar daha pis nəticə göstərə bilir. Yaxşı nəticə nadirən göstərir. Aha. Həyəcan təşvişlə. Bir də var mı sual? WhatsApp-dan belə bir sualımız gəlib ki, tamaşaçımız soruşur ki, mənim övladım bütün günü, övladımın 14 yaşı var, bütün günü telefondadır, telefondan məşğul olur, internetdən məşğul olur, internetə baxır. Bu intihara gətirib çıxarda bilərmi? Bəli, əgər həmən baxır, orada nəyə baxır? Söhbət gedir internet asılılığından, deməli məlumat verirlər. İnternet asıllığından söhbət gedirsə, ümumiyyətlə bu məlumatı da verim ki, məsələn, Norveqiya kimi bir yerdə internet, kompüter, telefon asıllığından dolayı bir xəstəxanalar var. Harada ki, uşaqlar, yeni yetmələr böyülər, orada müalicə alır. Yəni ki, telefon, internet asıllığı valideynlər gözləyir ki, uşaq bir gündə istəsə ona ata bilər, bununla məşğul olmaya bilər, elə deyil. Hətta tədqiqatlar var idi ki, uşaqlardan telefonlar əllərindən götürülür və həmən uşağın birinci gündə əhval rukiyası aşağı inir, ikinci gündə qızmaları qalxır, üçüncü gündə daha fərqli deviant davranışları göstərir. Bəs düşünmürsünüzmü ki, misal üçün, internetdən tam da 100% asılılıq yox, bir 50%-lıq, 40%-lıq asılılıq əksinə insanı bağlaya bilər internetə ki, hər gün yeni məlumat gəlir deyə qalsın orada, baxsın ona. Bəli, ola bilər, amma uşaqların əgər telefonla, kompüterdən asılı olmağını istəmiriksə, birinci növbədə özümüz verməyəcəyik. İkincisi, telefonu əlimizdə görəcəyinə kitab görsün uşaq. Bəli, təşəkkür edirik, çox maraqlı mesajdır və yekun olaraq bugün biz belə bir qərara gəldik ki, belə bir mesaj verməliyik ki, intihar hadisələrini ictimailəşdirmək olmaz. Maarifləndirmə işləri hər zaman aparılmalıdır. Amma ictimailəşdirilməyin, yaymayın, paylaşmayın. Çünki bununla siz bəlkə də bilmədən, istəmədən kiminsə bu addımı atmasına təkan vermiş olursunuz. Amma maarifləndirmə işləri hər zaman aparılmalıdır. Və özünüzdə və ya yaxınlarınızda kimdəsə intihara meyilliyi hiss edirsinizsə, mütləq qaynar xətlərə zəng edin. Fövqəladə Hallar Nazirliyinin nömrəsi ola bilər, Daxili İşlər Nazirliyinin nömrəsi ola bilər, 112-102. Və psixi sağlamlıq mərkəzinin nömrəsini ekranlarımızda görürsüz. 012-566-2409 nömrəsinə zəng edib psixoloji dəstək ala bilərsiniz. Qonağımız klinik psixoloq Günel Abbasova idi. Günel xanım, mən istəyirəm son olaraq sözü sizə verək. Bəlkə hansısa bir mesajı vermək istəyirsiniz, nəsə soruşmadıq. İntihar ümumiyyətlə bir siqnaldır, yardım siqnalıdır. İnsanın yardım istədiyi bir anda, həmən dəqiqə, həmən insanın yanında onunla söhbət edərək nəyisə paylaşaraq, həmən insan sizinlə paylaşsa, o bu fikirdən vazgeçə bilər. Bəzən biz düşünürük ki, intihara meyilli insan fikrindən daşındırmaq olmaz, çətindir, mümkün deyil. Olar. Mütləq. Əksində o intihar addımı kömək istəyirəm addımıdır. Bəli, kömək istəyirəm addımıdır. Həmən dəqiqə kömək olunsa, cüzi bir kömək nədir? Həmən şəxs sizinlə öz dərdini, balaca bir problemini həmən dəqiqəni paylaşsa, ondan vazgeçə bilər. Yəni, ilkin yardım dediyimiz sadəcə söhbət etməkdir. Bəli. Söhbət edib dinləmək. Bəli.
yani belə deyək də, o sadəcə dərdini danışacağı insan yoxdur deyə mi bu adamı atır? Bəli, adətən biz indi nə yəni dinləmək istəməyən insan var. Bəli. Həmən insanlar birinci adətən fikir verə bilərik ki, həkimlərə gedir, sosial işçilərə gedir, yaxınlarına gedir, hər kəsin evinə gedir, paylaşmaq üçün onu paylaşa bilmir. Paylaşdığına... biz sizə təşəkkür edirik. Çox sağ olun. Əminəm ki, bizim verilişimizdən sonra insanlar çox ayıq sayıq və çox açıq, bəli, fikirlərini yanaşır. Az da olsa marifləndirə bildik. Bəli, biz Günür xanım Abbasova ilə klinik psixoloqla intihar hadisələri haqqında söhbət etdik. Düşünürəm ki, faydalı məlumatlar oldu. Gəlin xəbərlərə baxaq. Xəbərlərdən sonra uğurlu gənclərimizdən danışacağıq. Reyhan Cəmalova studiyamızın qonağı olacaq. Səhər mərkəzi davam edir dostlar və bir balaca dəyişiklik var. Hal-hazırda qonaqlarımız yeri dəyişməyidir. Amma mən ilk istəyirəm qonağımızı təqdim etməzdən öncə bizim yeri dəyişmə sponsorlarımız haqqında məlumat verim sizə. Verilişimizin baş sponsoru Badam Medical Center, Badam Göz Mərkəzidir. Nədir özəlliyi Badam Göz Mərkəzinin? Badam Göz Mərkəzində Azərbaycanda ilk dəfə olaraq quru göz sindromunun lazer aparatları ilə diaqnostikası həyata keçirilir. Həmçinin katarakta və astigmatizmdan əziyyət çəkən şəxslərin də diaqnostikası Verion aparatı var. Vasitəsilə aparılır. Badam göz mərkəzi əməliyyatdan sonra yüksək görmə qabiliyyətinə zəmanət verir. Bunun üçün nə etmək lazımdır? Çox sadə. Telefonu götürürsüz, zəng edirsiniz ulduz 6699 və ya 050-201-1800 nömrəsinə və deyirsiniz ki, mən yaxşı görmək istəyirəm. Digər sponsorumuz isə estetik mərkəz və ya gözəllik salonu açmaq istəyənlərə kömək edir. Belə ki, Mesa Group şirkəti bütün tibbi və kosmetoloji cihazlara möhtəşəm endirim edir və ölkənin ən böyük kosmetoloji cihaz seçiminə malik olan Mesa Group şirkəti indi bütün cihazları arayışsız, faizsiz, daxili kreditlə və düz 2 ilədək rəsmi zəmanətlə sizə təqdim edir, tədris edir və biznes planınızı və biznesinizi qurmağa sizə kömək edir. Ünvan Şəfaət Metiv küçəsi 154A, əlaqə nömrəsi 077-421-0990 və ya 012-480-09 45. Və qonağımız, sıradakı qonağımız musiqili qonağımızdır. Məcnunlardan biri demək olar. Azərbaycan Respublikasının əməkdar artisti İlkin Əhmədov studiyamızdadır. Xoş gəlmişsiniz İlkin. Sabahınız xeyir olsun. Mən ifalarınızı eşidəcəyik, amma ifalardan öncə bir sual məni çox maraqlandırır bu dəqiqə. 44 günlük müharibə sonunda zəfərimiz var. Çox şükür olsun. Dünyaya haqq səsimizi çatdırdıq, özümüzü göstərdik, kim olduğumuzu sübut etdik. Cəbrayıllısınız. Bəli. Getdiniz mi ora? Əlbəttə, dəfələrini. Hara getdiniz? Öz kəndimizə, anamın kəndinə və digər kəndlərə demək olar ki, elə hamısını, bəlkə də bir 3-4-ü qaldı, amma demək olar ki, hamısına gedə bildim, gəzdim. İlk ziyarət etdiyiniz yer hara oldu? İlk ziyarət etdiyim yer hələ... Belə deyək də, müharibənin qızğın vaxtı, amma bizim rayonun azad olmuş vaxtı idi, 5 oktyabrda. İlk ziyarət elədiyim elə o döyüş vaxtı bizim rayonumuz olub. Azad olunan kimi birinci getmişəm. Cəbrayıla. Maşallah. Hətta oktyabrın 4-ü səhv etmirəm sizə. Cəbrayıla azad olundu, 5-ci cənab tərəfindən, cənabımız tərəfindən təbii ki, elan olundu. Belə elan olunan kimi də müəyyən qayda pozuntularını eləsəm də, amma... Getdim, bəli. Necədir orada vəziyyət? Yəni, çünki biz gördük ki, çox bərbad vəziyyətə qoyublar bizim ərazilərimizi. Bilirsiniz, digər rayonlarımız ki var, Füzuli, Ağdam, Zəngilanın elə özü, o rayonlarımıza nisbətən bizim rayonumuzda bir neçə tikili hələ qalmaqdadır. Qalmışdı. Bir neçə tikili. Və əlbəttə ki, o cürdə təsəvvür etmirsən, sən oradan çıxanda mənim özümdən götürürəm. Yəni, 8 yaşım var idi, yaddaşımdaydı hamısı. Baxarlı, baxarlı, çal-çağırlı, böyük binalar, gedişli, gəlişli. Amma indi gedirsən, həmin o görüntüləri görmək ümidi ilə qarşına çıxır xarabalıqlar və o xarabalıqların içində bir neçə yaşayış məntəqəsi, hərbi hissə, belə şeyləri görəndə doğrudan sarsıntı keçirir adam. Amma çox şükürlər ki, yəni torpağımız, bizə torpağımız lazımdır onsuz. Bəli, biz ərazi bütövlüyümüzü bərpa etmişik və orada yenidən hər şeyi qurub yaradacaq, daha da gözəl olacaq inşallah. Əlbəttə. Artıq bu quruculuq işləri gedir və mən istəyirəm ki, bir ifa gəlsin sizdən, səslənsin, səhər tezdən ovqatımız, əhvalımız yaxşı olsun, həftənin birinci günüdür bugün. Respublikanın əməkdar artisti İlkin Əhmədov studiyamızın qonağıdır dostlar.
Bravo, bravo. Təşəkkür edirik. Respublikada əməkdar artisti İlkin Əhmədov studiyamızın qonağıdır və telo mahnısı kamera önü və kamera arxası görüntüləri görmədiniz. Bu misəyə oxusaydınız mahnı, yəqin ki, ala gözlərin deyəcəkdiniz də qara gözlərin əvəzinə. İlkin, bəzi xanəndələr klasik muğamı dünya musiqisi ilə sintez edib oxuyurlar. Buna münasibətiniz necədir? Çox gözəl. Yəni, biz də o layihələrdə yəni ifa edən xanəndələrdənik. Səhv etmirəmsə 2014 ya 2015-ci illərdə 2 il ardıcıl olaraq Salam Hola başlığı altında bizim çox görkəmli bəstəkarımız Azərbaycan Milli Konservatoriyasının rektoru Siyavuş müəllim Kəriminin təşkilatçılığı ilə Latin Amerikanların Azərbaycana dəvəti oldu musiqiçilərini. Və əlbəttə ki, iki gün o sarayda, Heydər Əliyev adına sarayda... Qoçaq Əsgərov da səhv etmirəmsə layihədə idi. Səhv etmirəmsə, yox, amma xanəndələrimiz çox idi. Ehtiram Hüseynov var idi, əməkdar artist. Güllü Muradova iştirak edirdi, Bəyim xanım Vəliyeva, Təyyar Bayrı çoxları cəlb olunmuşdu. Və bizim Azərbaycanın xalq mahnıları, müəyyən bəstəkar mahnıları Latin Amerikanların, Kuba, ondan sonra nə bilim, səhv etmirəmsə, Braziliyanın xalq mahnıları ilə sintez olunmuşdu, uyğunlaşdırılmışdı, çox da gözəl alınmışdı. Var, yəni sosial şəbəkələrdə yerləşdirilib, arxivlərdə var və tez-tez də onu təkrarım verir bizim milli televiziyamız. Və o qədər də gözəl alındı ki, doğrudan mənim özümə ləzzət elədi, mənim özümə xoş təsir başladı. Ümumiyyətlə, bir o deyil. Sizin fikriniz var ilə? Əlbəttə, niyə yoxdur? Kaliforniya ştatında 2013-cü ildə biz orada bizim operamızın kiçik səhnələrini, əlbəttə ki, digər ölkələrin, 45-ə yaxın ölkə vardı orada, onların ölkələrindən sintezləşdirdik. Yəni 30 dəqiqəli, 30 dəqiqəli, nə qədər də uyğunluqdur onların musiqi alətləri ilə, onların qədimi alətləri ilə bizim muğamlarımız çalındı, bizim tarımız kamançamızla onların Hindistana kimi səhv etmirəm, Çinə kimi ölkələr yadında qalan onların milli musiqilərin, operalarının, çalıqların bizim ifaçılar, tarkamança ifa etdi. O qədər də göz. Bilirsiniz, ona görə deyirlər də, musiqinin dili olmur. Musiqi dünyəvi bir məfhumdur, gözəllikdir və nə gözəl bir mənim üçün şansdır ki, mən musiqinin içindəyəm. Mənim sahəm tamam başqa olacaqdır, mənim o istəyimlə, düşüncəmlə. Nə olacaqdır? Mən iqtisadçı olacaqdım. Ondan iqtisad universitetini bitirmişsiniz? Bitirməyə doğru gedirdim. Təbii ki, elə bir ki, bir adımlıqdan məni qaytarıblar geri. Kim qaytardı? Bizim görkəmli xanəndəmiz Əlbaba Məmmədov, salamlayıram buradan. Və Allah ruhunu şad eləsən, Ağaxan Abdullayev, xalq artistləri. Çünki sözün həqiqi mənasında mən tam hazırlığımla artıq İqtisad İnstitutunun pilləsindən mənim kiçik qardaşım oxuyurdu, yaxşı səsi vardı. Və qrantiri müşafatına kimi... Müsabiqələrdə də iştək eləmişsiniz. Bəli, bəli. Müsabiqədə sizi kəşf etdilər. Müsabiqədə yox. Mən qardaşımın müsabiqəsinə gedən vaxtı... O, müsabiqə arxası məşqlər gedirdi də. Orada mən də oxuyanda dedilər ki, sənin əməli başda səhsən var. Sən hara gedirsən, necə sənətin üstünə gedirsən, yoxsa konservatoriya daxil olasa. Mən də kənddən gəlmiş uşaq, öz ailə... Qardaş anı indi, haradadır? Qardaşım indi... İqtisad universitetində. İqtisadçı oldu, bəli. Doğrudan iqtisadçı oldu. İqtisadçı oldu. Baxın, dostlar, yer dəyişikliyi oldu. Səhər mərkəzində bunu da ikisini boğdu. Bildiniz ki, ilkin öz qardaşının xanəndəli həyatını bağladı. Yazın. Xanəndəli kariyerasında son qoydu. Estağfurullah. Amma doğrudan Allahın işidir, ha? Və siz davam etmədi qardaşınız? O qardaşımın səsi... İlkin qazanır qardaşınsa, İlkin qazanır qardaşınsa. Elə doğrudan... O qardaşım doğrudan ecazkar səsi vardı, amma sonradan səs mutasiya dövrüdə elədi, keçid dövrüdə, onun səsi dəyişdi. Onun dəyişdiyinə, səsi dəyişdiyinə görə, yəni, bəmləşdi deyirlər də, səsin bəmləşməyi. Üzr istəyirəm, qəmdə olan görüntülər sizin qardaşınız idi, görüntülər yəni. Sosial şəbəkədə yayılmışdı. O qardaşım da deyir, başqa bir qardaşım da, onun da səsi elə hamımızın səsimizdən gözəldir. Maşallah, bax, budur, Qarabağlı rəy, budur, Qarabağlı rəy. O da öz istəyi ilə, o seçim vaxtı, yəni öz istəyi ilə dənizçi oldu. İndi böyük bir gəminin kapitanıdır, bütün vaxtı
okeanlar, nə bilim, xarici səfərlər, 5 il ayrılıq. Gəlmiş sakinləri darıxmaz elə kapitandan. Həqiqət darıxmırlar, doğrudan həqiqət darıxmırlar. Qardaş, onda bütün bu səsləri, qızıl səsləri ilə bir evdən çıxır. Yox, bizdə nəsil genetikadır, doğrudan genetika ilə bizdə bu istedad gəlir. Rəhmətli ölənlər rəhmət, atamın yaxşı səsi var idi, çox gözəl. Anam elə indi də zümzüm eləyir, oxuyur. Amma bir tək bu xanəndili həyatına tamamilə yəni, bir tək sən gəldin. Bir dənə çıxan bir nəfər. Maraqlıdır ki, maraqlıdır. Biraz əvvəl danışdınız ki, bax, Kubada belə oldu, Kaliforniyada belə oldu. Mən rəhmdən keçir deyim ki, ah, o pandemiyasız günlər, bax, bu pandemiya dövründə necə? Elə bildim deyəcəksin, ah, İstanbul. İnşallah, pandemiya bitsin ki, rahat gedib gələ bilək hər yerə. İnşallah. Ümumiyyətlə, pandemiyadan sonra düşünürsünüzmü bunu davam etdirmək, bu sintezi və yaxud ümumiyyətlə başqa nə planlarınız var, bu dönəmdə nə etdiniz? Çünki bir çox sənətçilər deyir ki, mən pandemiya dövründə əslində mənim üçün əlverişli oldu, yarımçıq qalan işlərimi toparladım, yeni mahnılar yazdım və s. Siz nə etdiniz? Yox, ola bilər, əlbəttə ki, pandemiya dövründən səmərəli istifadə eləmək lazımdır, amma bir avasitə pandemiya dövrü, yəni bunu səmi deyirəm, həvəsdən saldı. Çox çox şeydən əlbəttə ki, küstürdü bizi. Amma yenə də şükürlər olsun ki, bizə stimul verən bizim, bax, bayaq qeyd elədiyimiz torpaqlarımızın alınması. Allah bizim ordumuzu qorusun. Xalqımızı Allah hər zaman əmin amanlıq üçün dələsin. Mən doğrudan xalqımızla, xalqımızın övladları ilə, qızı ilə, oğlanı ilə, axsaqqalı ilə, ağabirsəyi ilə doğrudan fəxr edirəm. Həqiqə mənədə. Çünki mən bu döyüşlərdə canlı bir şahid kimi, yəni, bununla qürur duyuram ki, xalqımız... Tez-tez gelirdiniz sentyabrın 28-i, 27-si bizim əks hücumumuz başladı. 28-dən orada oldum, oktyabrın 28-inə kimi. O qədər fəxr edirəm doğrudan. Mən xalqımı doğrudan o qədər sevdim, bir daha sevdim və xalqımın yolunda doğrudan canım qurban olsun. Yəni sözüm nəyə gəlir? Bu sənətdən bir balaca soymağımız olmuşdursa da, amma indi yenidən doğrudan da bizdə həvəs var. Çox böyük stimulumuz var. Doğrudan, böyük bir həvəs var. Bəli, küsmək olmaz sənətdən. İndi məndən küs görüm. Nətər küsürsən. Keçid verək. Səslənsin çox popülər mahnılardan, sevilən mahnılardan biridir. Gəlin, bərabər dinləyək. Gözlerin bulut kimi sellerini yakıdar Yersiz umut küsür dağlar boyda dağlar Dağlar boyda dağ olar Gözlerin bulut kimi sellerini yakıdar Gözlerin bulut kimi sellerini yakıdar Yersiz umut küsür dağlar boyda dağlar Dağlar boyda dağ olar Küləyi öyrədərəm Tellərini dağıdar Tellərini dağıdar Küləyi öyrədərəm Tellərini dağıdar Tellərini dağıdar İndi məndən küs görüm İndi məndən Yersiz muf küskürüm, dağlar boyda dağ olar. İndi məndən küskürüm, indi məndən küskürüm. Yersiz muf küskürüm, dağlar boyda dağım var. Dağlar boyda dağım var. Gözümün
sakitçə yanından ötüşərəm. Sükut olub sakitçə yanından ötüşərəm. Saçı saçından uzun söyüdlə öpüşərəm. Söyüdlə öpüşərəm. Nəğməmi eşidəndə mən yadına düşərəm. Mən yadına düşərəm. Nəğməmi eşidəndə mən yadına düşərəm. Mən yadına düşərəm. İndi məndən küskür. Yersizim uf küskürüm, dağlar boyda dağlar, dağlar boyda dağlar. Biz size gelende yeterlerim şaşarsa, gözümün kabağında tutup alışarsa. Gördüğüm yuhuları kızlara danışarsa. İndi məndən küskürüm, indi məndən küskürüm. Yersiz umub küskürüm, dağlar boyda dağım var. İndi məndən küskürüm, indi məndən küskürüm. Yersiz umub küskürüm. Dağlar boyda dağım var, dağlar boyda dağım var, dağlar boyda dağım var, dağlar boyda dağım var. Respublikalı Emekler Artisti İlkin Əhmədov bizim için güzel mahnı səsləndirdi ve bizi biraz da hayallara apardı. Kimi küstür müsünüz? Mən mi? Vallahi, sizi küstürürler. Olub belə bir hadisə. Mən biraz həssas insanam. Yəni, o, belə deyək, küsməyə meyilliyim var. Ama hər də o kiçik şeydən küsən deyiləm. Ama küstürməyi də qətiyyən sevmirəm. Yenə deyirəm, həssaslığım. Heç olmayıb belə, bəlkə istəmədən kimisi. Yox, niyə olmayıb? Yox, olubdur. Küstürməyim olubdur. Bəlkə sənət dostlarından kimisi. Var, var. Çoxun küstürmüşəm. Çoxun. Özünü yenə deyirəm, özündən asıl olmayaraq. O da çox yüngül şeylər, yəni sonra təbii ki, könlünü almışam o saat. Necə könlünü alırsınız maraqlıdır? Yəni, hansısa bir səhvim varsa etiraf edib, demişəm ki, yəni bu səhv eləmişəm. O deyib ki, yəni buna görə küsmüşəm. Mənə demişəm, əvvəl, bağışla. Bu mahnını Könül Kərimova istəməyib sizdən? Bu mahnının ümumiyyətlə... Elə Könül Kərimova yazdı. O madda elə bir sanki. Könül Kərimova yazıb. Mən Könül xanımın duet kimi gördüm bu mahnını. Siz nə qədər doğrudan həssas hissiyatlı insanlarsız doğrudan maşallah sizə. Könül xanım yazıb. Könül xanım bəstəli bu mahnını. Allah ruhunu şad eləsin. Məhəbbət Kazımovla bir yerdə. Bunu deməliyəm. İkisi bir yerdə. Və müəyyən şeylər var ki, bu belə deyək də bunu efirə demək düzgün deyil. Amma doğrudan onların dueti, onların İşbirliyi çox gözəl idi və insanlar doğrudan sevirdi. Allah ruhunu şad eləsin. Birinə də can sağlığı. Könül xanım da salamlayıram. Könül xanım, bax görürsünüz, hiss elədim sizi. Mahnı eşidən kimi sizi hiss elədim. Bəs yaxşı, bu küsürlük deyirsiniz, sənət yollaşlarımı küsdürmüşəm, olub falan. Bu, bəlkə bir estrada müğənisinin təklifindən yox demirsiniz? Olub belə şey ki, sizə bir estrada müğənisi təklif eləsin? Yox, yox. Duet oxumağa. Olmayıb. Siz də onu qəbul eləməlisiniz və ona görə inciyib küsürsünüz. Olub belə şey olub? Yox, yox, yox. Müəyyən o, belə deyək, efirə deyilməyəsi bir, yəni, kiçik hadisələr nəticəsində olub. Amma mənə ki, o təklif ki, məsələsi estrada ifaçı var. Olub belə bir təklif, ümumiyyətlə? Yəni, belə lenta aldırmaq, yaxşı bir işi ortaya qoymaq. Toylarda çox olub, oxumuşuq da. Toyudur, el məclisləridir. Bu, yəni, yerlərdə oxumaq. Amma sırf iş birliyi deyirlər də, bunu lenta aldırır. Sırf studiyada yazmaq. Qəbul edərsiniz belə bir təklif olsa? Niyə də olmasın? Yaxşı ifaçı ilə əlbəttə ki, səsi olan, o qondarma səslərlə çıxırlar, oxuyurlar. Məsələn, rəyinizdən keçən kimsə var? Hə, rəyinizdən kimsə var, kimsə istəyirsiniz? Hə, ifaçılardan. Kimdən alınar deyə düşünürsünüz ki, bununla bu estrada müğənisindən alınar? Bir neçəsi var da. Yəni, bax, misal üçün istəyərəm,
Çünkü istedadı var Tünzalı Hanım, Tünzalı Hanım'la. Tünzalı Ağayev. Ağayev aynen, bəli. Bundan sonra bak Könül Hanım'la onsuz da oxuyacağız. Planımız da var. Var planımız. Daha ekskluziv geldi, əziz tamaşaçılar. Hansı mahnı oxuyacağız? O Könül Hanım'ın belə deyək də seçimləri var. O seçimlərlə olacaq. Könül Hanım hələ mənə də deməyibdi, amma deyibdi ki, məndə arxivlər var. Səs tembirləriniz də uyğun gəlir. Uyğun gəlir, bəli. Hə, məndə dedi Könül Hanım ki, arxivlər var, onları oturup bir yerdə araşdırıb. Ötən səfər Könül Kərimova bizim qonağımız idi və o biraz gireyləndi ki, mən gərək oxuduğum mahnıların adını özüm, yəni mən yazdığım mahnıları deyəm. Siz nə qədər mahnılar var? Çox mahnılar var Könül Hanım'ın. Deyir, heç vaxt deməmişəm, indi gəlmişəm səhər mərkəzinin vasitəsində. Bəlkə sizin nə demədiyiniz nəsə var? Könül Hanım haqqında yəni ifalar... Yox, özünüzün yazdığınız. Yoxsa yazmırsın? Mənim yox, özümün hələ ki yoxdur. Mən biraz şeirə, poeziyamı meyilliyəm. Şeir yazırsınız? Hə, şeir yazmağım var. Bəlkə bir şeir canlı? Bəlkə bir iki kəlmə deyəsiniz? Öz şeirlərimdən. Öz şeirlərimdən son zamanlarda yazdığım bir şeir bu bizim... Qısa. Hə, bizim bu, belə deyək ki, müharibə ərəfəsi oldu. Amma mən istəmirəm baxanları, insanları... Yəni, kövrək notlara. Amma sevgi haqqında yazmışam ki, məhəbbətdən, sevgidən. Düşünmə ki, unutmuşam ya da salmıram səni. İnsan heç unudarmı ona sevgi verəni? Yox, unutmaz, sadəcə qürur, güc gələr ona. Sevgisi əzər qəlbin, yox deyər qüruruna. Deyər, sevirəm onu. Qoy məni heç saymasın. Mən ondan doyamıram, o da puldan doymasın. Bu qəlb mənim qəlbimdir, mən sevginin quluyam, hissim odlu, alovlu, məhəbbətlə doluyam. Sevgisi olmayanlar mənim üçün zavallıdır. O kəs yaşamır, hər gün özü özünü aldadır. Mən sevgi əsiriyəm, dəyişmərəm yolumu, sevirəm vətənimi, bir də şirin oğlumu. Gözəl. Təşəkkür edirik. Əlanəcə davam elətdirin və bizə söz verin ki, ilk duetimizi Könül Xanımdan səhər mərkəzində ifa edəcəksiniz. İnşallah. Ekskluziv bizim olsun. Elə bizim o eski deyilinizə nəsə bu lenti əlinizə alın, gəlin bizə. Və növbəti mahnımız səslənir. Respublikanın əməkdar artisti İlkin Əhmədov bizimlə bərabərdir dostlar. Getdi yar mahnısı. Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun ki gəldiniz. Bizə də çox xoş oldu. İnşallah yenidən görüşməyəcəyik. İnşallah, mütləq görüşəcəyik.
Xəzərə baxırsınız dostlar, səhər mərkəzi davam edir və növbəti qonağımızı məmnuniyyətlə təqdim etmək istəyirəm sizə. Çünki bu uşaq mı deyim, gənc mi deyim, yeni yetmə mi deyim, amma bizim fəxrimizdir. Renergy layihəsinin təsisçisi və prezident mükafatçısı, ixtiraçı Reyhan Camalova studiyamızın qonağıdır. Xoş gəlmişsən Reyhan. Xoş gördük Reyhan, sabahın xeyir olsun. İlk növbədə təbrik edirəm. Çox təşəkkür edirəm. İlk öncə mən də təşəkkür edirəm dəvətinizə görə. Çox xoşdur bugün burada olmaq. Dünyanın ən öndə gedən 7 universitetinə qəbul olmuşam. Təklif gəlib ki. Təklif gəlib ki, gəl bizdə oxu. Bəli. Hansı universitetlərdir? Gəl elə buradan başlayaq. Çünki doğrudan çox qürur vericidir. Və bugün gənclərə sən sözün əsl mənasında bir stimulsan, bir motivasiyasan ki, baxın, belə gənclər var, öz üzərində işləyən, zəhmət çəkən insanların insanlar mütləq nəyəsə nail olurlar. Çox gözəl nümunəsən buna. Çox sağ olun. Mən belə ki, Amerikanın dünyada ən nüfuzlu 5 universitetinə və Kanadanın bir nömrəli Toronto Universitetinin 2 fərqli departamentinə, Victoria College-inə və Toronto Universitetinin Scarborough filialına qəbul xəbərləri almışam. Mənim üçün çox sevindirici oldu. Nəticənin bu qədər uğurlu olması mənim üçün bir sürpriz oldu. Və mən onu da bir vurğulayım ki, Amerika Universitetində qəbul olduğum universitetlər arasında dünyanın top 3-də yerləşən Stanford Universiteti də var. Həmçinin bundan əlavə Pensilvaniya Universitetinə Penn Dünya Təqaüdçüsü kimi qəbul olmuşam ki, bu təqaüd proqramına ildə cəmi 15 beynəlxalq şagird seçilir. Maşallah. Bundan əlavə Brown Universitetinin... 84.000-86.000 dolar civarında. Bəli, Brown Universitetinə illik 85.000 dolar təqaüdlə qəbul olmuşam. Duke Universitetinə illik 86.000 dolar təqaüdlə qəbul olmuşam və Amherst Kollecinə illik 84.000 dolar təqaüdlə qəbul olmuşam. Stanfordda necədir vəziyyət? Çünki mən 5-ci gün dedim ki, Reyhan Stanfordda get, Stanfordda get. Deməli, vəziyyət belədir ki, mən çox təəssüflər olsun ki, Stanford Universitetinə təqaüdsüz başvurdum. Bunun da əslində səbəbi o idi ki, Stanford Universitetində ümumiyyətlə beynəlxalq şagirdin seçilmə şansı çox azdır. Və o təqaüdlə başvurursa, onun şansı əgər 1%-dirsə normalda, təqaüdlə başvuranda 0,1%-ə düşür. Və mən əslində onu sizə vurğulayım ki, mən Stanford Universitetinə keçən ildə başvurmuşdum. Sadəcə ehtiyata düşmüşdüm. Keçən təqaüdlə başvurmuşdum. Ona görə fikirləşdim ki, bu il təqaüdsüz başvursam, yəni ürəyimdə bir rahatlıq hissi var idi ki, bəli, girə bilərəm və təqaüd tapa bilərəm. Ehtimal daha yüksəkdir. Bəli, təqaüd tapa bilərəm ən azından başqa qurumlardan. Və hal-hazırda qəbul olmuşam və indi də, yəni baxmayaraq ki, təqaüd, yəni universitetdən təqaüd ola bilmirəm, amma yenə də mən şansımı dəyərləndirəcəm, müxtəlif qurumlara, təqaüd proqramlarına başvurmağa fikirləşirəm. Yəni seçimin Stanford olacaq, belə başa düşdüm. Belə deyim də, əgər təqaüd proqramlarından olumlu cavab alsam, müsbət cavab alsam, yəqin ki, Stanford Universiteti olacaq. Olmasa belə mənim digər qəbul olduğum universitetlərin hamısı mənim yəni oxumağı xəyal etdiyim universitetlərdir. Dünya top deyək, onluqda olan universitetlər də hamısı. Bəli, çox öndə gedən. Bəli, top 50-də olan universitetlərdir çoxu. Yəni ona görə də yəni mən bir növ seçim nə olursa olsun çalışacağam ki, özümə, bir növ özümün şəxsi inkişafına, bir mütəxəssis kimi yetişməyimə, cəmiyyətə faydalı vətəndaş olmağıma ən uygun şəraitli universiteti seçim. Reyhan, əminim ki, bunu bacaracaqsan. Reyhan, heç şübhəmiz yoxdur. Bir sual verim sənə. Neçə yaşım var, öz istəyirəm? Mənim 18 yaşım var. 18 yaşım var. Bu qədər cavan yaşda, bu qədər uğuru qazanmaq necə hissdir? Mən onu deyim, əslində çox məsuliyyətli bir hissdir. Çünki yəni bütün Azərbaycan xalqı mənə güvənir, mənə inanır, gəncliyimiz məni nümunə götürür özünə. Və əlbəttə ki, bunun məsuliyyətini çiyinlərimdə hiss edirəm. Hətta dünən mən, məsəl üçün, oğlumun 14 yaşı var, ümumiyyətlə, IB-də oxuyurdu. Yəni, belə deyəndə ki, yanan sabah Reyhan Cəmal, hə, mam, mən tanıyıram, dedi, ana Kurtaya. Belə də dedi. Yəni, gənclər də səni tanıyır və belə bayaq ona görə dedim ki, motivasiya və nümunəsən, stimulsan onlara. Xüsusilə də qız övladının, yəni bu səviyyə gəlib çatması, bu birinci növbədə həm ailədən gələn bir tərbiyədir, həm ailənin yaxşı göstəricisidir ki, qız övladın bu qədər imkanlar yaradılar, təhsil imkan yaradılar. Deyilə, bax, flankəsin uşağını gördün, gecə gündüz oxudu, girdi. Doğrudan gecə gündüz oxuyurdun, yoxsa? Mən belə deyim, mən əslində deyə bilərəm ki, bu vaxta kimi qazandığım hər bir uğur əlbəttə ki, mənim zəhmətimin nəticəsidir. Və bundan əlavə də mən deyərdim ki, qarşıma çıxan ən kiçik şansı belə dəyərləndirməyimin nəticəsidir. Çünki elə anlar olurdu ki, mənim şansım demək olardı ki, yox idi, məsələn, hər hansı bir proqrama seçilməyə. Amma mən yenə də şansımı dənəyirdim. 0,1% şansı belə, o kiçik qığılcımı belə dəyərləndirirdim ki, bəlkə həmin o kiçik qığılcım böyük bir alova bir növ
səbəb ola bilər. Ona görə də yəni mən deyərdim ki, əlbəttə ki, bugün qazandığım bütün uğurlar mənim zəhmətimin nəticəsidir və həmin o əzmkarlığımın nəticəsidir və işin içinə bəlkə müəyyən dərəcədə şans da girə bilər. Reyhan Qobada anadan olub, orada başlamışsan məktəbə getmisən. Bəli. Daha sonra imtahan vermisən və Bakıda təhsil almağa başlamışam. Liseyə də daxil olmuşsan və o bölgənin Xaçmaz Quba regionunun ən fəal, ən öndə gedən şagirdlərindən biri idin. Daha sonra Bakıya transfer olmuşsan, belə demək olarsa. Və burada da artıq davam etdirmişsən öz təhsilini. Və biz danışırıq bugün uğurlarından. 2018-ci ildə cəmi 15 yaşın var idi. Sən Reynerci. Yəni yağış suyundan enerji almışsan, bu layihəni təqdim etmişsən və bugün artıq bu layihəyə invest etmək istəyən insanlar, şirkətlər var bildiyim qədərilə. Aha, belə deyim ki, Reynerci layihəsini bəli 2017-ci ildə Climate Launchpad preakselerasiya proqramı nəzdində bir növ yaranan bir layihədir. Həmin proqram nəzdində inkişaf olundu. Daha sonra da artıq mən onun startap tipli. Bəli, startap tiplidir və mən onu Reynerci layihəsini bu günə kimi ondan çox ölkədə təqdim etmişəm və hal-hazırda da İslam İnkişaf Bankı tərəfindən layihə dəstəklənir. Biz İslam İnkişaf Bankından $90,000 qrant aldıq və hal-hazırda da həmin məbləğlə biz artıq layihəni inkişaf etdirdik. Və bu layihəni, səhv eləmirəmsə, 2018-ci ildə Ivanka Trump'la belə təqdimat olub və orada da kiçik bir dialoqunuz olub. O barədə danışın. Bəli, 2017-ci ildə mən ilk dəfə bir növ Azərbaycanı xaricdə Qlobal Sahibkarlıq Samitində təmsil edirdim. Həmin zaman cəmi 15 yaşım var idi sizin də vurguladığınız kimi. Görüntüləri də görürük. Bəli, və həmin samitin mən ən gənc qadın iştirakçısıydım. Və mənim üçün çox böyük sürpriz oldu ki, sırf elə plenar açılışda, tədbirin açılışında Ivanka Trump cəmi 1500 sahibkardan 3 sahibkarın adını vurguladı öz çıxışında və onlardan biri də mən idim və orada mənim gördüyüm işləri təqdir eləməsi və eləcə də Azərbaycanın adını çəkməsi mənim üçün bir növ fəxr anı idi. Bu ölkə adına bir uğurdu. Təbrik edirəm, davamlı olsun. Təşəkkür edirəm. 3 il öncə Reynerci, bugün dünyanın 7 ən yaxşı universiteti, 10 ildən sonra Reyhanı harada görürsən? Ben belə deyim, 10 ildən sonra özümü seçdiyim ixtisasın peşəkarı kimi görmək istəyirəm, bir mütəxəssisi kimi görmək istəyirəm və eləcə də artıq 10 ildən sonra cəmiyyətə artıq böyük bir təsirim olmasını istəyirəm, böyük bir faydamın olmasını çox istəyirəm. Özümü bir xeyriyyəçi qadını kimi və biznes qadını kimi və eləcə də artıq Nobel mükafatı almış Azərbaycanlı kimi görmək istəyirəm. İnşallah, bu yolda sənə uğurlar arzu etmək istəyirik və ümid edirik ki, bütün arzuların gerçəkləşəcək. İnşallah. Və sənin Forbes jurnalında da adın var. Bu haqda da danış, özün danış. Mənim üçün onu deyim ki, belə deyim, çox böyük bir... Var görüntülər, Forbes jurnalını görürük. 15 yaşlı Reyhan Camalova. Bəli, mən onu deyim ki, Forbes jurnalına mənim adımın düşməsi, 30 yaş altında 30 gənc araşdırmaçı səhsinin adımın düşməsi mənim üçün çox böyük bir sürpriz oldu açığı. Və onu da qeyd edeyim ki, 2018-ci ildə həmin siyahıya düşdüm və həmin siyahıya düşən ilk Azərbaycanlı oldum. Ən gənc ixtiracım. 30 yaşa qədər iştirakçıların ən... Bəli, bəli. Və ondan sonra mən artıq Forbes-un 3 samitində iştirak eləmişəm. Bəli, hətta Forbes-un Asiya samitində gördüyünüz kimi, elə burada da gördüyünüz kimi, mən speaker olaraq orada iştirak elədim. Daha sonra Boston samitində iştirak eləmişəm. Çıxış etdim və orada... Bəli, çıxış etdim. Bəli, orada da çox böyük marağa səbəb oldu. Və bundan əlavə İsrail samitində də mən iştirak eləmişəm və hər bir samitdə çalışmışam ki, yəni Azərbaycan bir növ səfiri kimi vətənimi layiqincə təmsil edim. Bax, indi səhər mərkəzi samitindəsən. Bizi izləyən gənclərə, bəlkə valideynlərə, çünki bilirəm ki, ailə dəstəyi də olub, sənə inanıblar, bunlar çox vacib məqamlardır. Əlbəttə. Bəlkə nəsə bir məsləhət vermək istəyərsən, bəlkə kimsə doğrudan da bilir ki, uşağının belə bacarıqları var və yaxud özü gənclər kimsə hiss edirsə ki, bacarıqlıdır, mən bunu bacararam. Onlara necəsə dəstək olursam mı və yaxud hara müraciət etsinlər, nə məsləhət görürsən? Necə inkişaf etdirsinlər özlərini? Mən onu deyə bilərəm ki, yəni mən özümdə də başlayanda mən heç gözləməzdim ki, mən məsələn bütün bu uğurlara çataram. Sadəcə, yəni hər şey o xəyalla başlayır. İnsan xəyal qurur, müəyyən bir məqsədləri qarşısına qoyur. Və mən gənclərimizə deyərdim ki, yəni gəlin çox böyük xəyallar quraq. Bəzən gənclərimiz böyük xəyallar, imkansız xəyallar qurmaqdan çəkinirlər ki, başqaları gülər. Nə bilim, mən ona çata bilmərəm. Bu imkansızdır. Amma əslində gənclərimiz bizlər
bəlkə də özümüzə belə imkansız görünən xəyalları, məqsədləri qarşımıza hədəf kimi qoymalıyıq və özümüzə inanaraq həmin yolda zəhmət çəkərək bilməliyik ki, həmin o zəhmətimizin, o əzmkarlığımızın mütləq nəticəsini görəcək və mən deyərdim ki, istedadı olan gənclərimiz də, əslində mən inanıram ki, hər bir gəncimizin bir istedadı var, sadəcə onu tapmaq lazımdır və onun üçün də bəzən gənclər ancaq özlərini məktəb dərslərinə verirlər, ancaq dərslərlə. Amma mən deyərdim ki, yəni bir gənclərimiz özlərini şəxsiyyət kimi də formalaşdırmağa önəm verməlidirlər. Məktəbdən kənar aktivitələrini təlim olmalıdır. Bir şey soruşum. Sən bunu bir fitri istedad kimi mi qəbul edirsən, yoxsa sənin davamlı çalışmaların nəticəsidirmi bunlar? Səncə, bu insan var ki, misal üçün, gözəl saz çalır, gənc yaşında insan var, gözəl səsi var, insan var ki, gözəl misal üçün dekor eləyə bilir. Sən yaxşı oxuya bilmirsən, yaxşı. Səncə bu fitri istedaddır, yəni istedadındır, yoxsa zəhmətli nəticələrdir? Bəlkə genetikadan gəlib, bəlkə ailədə belə bir şey var. Mən elə fikirləşirəm ki, daha çox bu mənim zəhmətimin nəticəsidir. Və bəzən belə nümunələr də görürük. Məsələn, bir fitri istedadlı bir gənc, bir də ki, çox çalışmaqla. Bəzən o fitri istedadı olan gənclərdə müəyyən bir arxançılıq ola bilir ki, mən zətən ən yaxşısıyam və bəzən görürsünüz ki, həmin o çox çalışmaqla olan, yəni onu gəlib keçir. Yəni ki, əlbəttə ki, mən yenə də vurgulamaq istəyirəm ki, mən inanıram hər bir gəncin bir istedadı var. Sadəcə mənim istedadım var deyib də yəni oturmaq olmaz. Yaxşı, sənin bəs başqa ekstrensiya bir istedadın var mı? Mənim belə deyim, mən... Sənin sayəsində ola bilər məsəl üçün? Belə bir xüsusi istedad deməzdim, sadəcə əlavə mənim müəyyən hobbilərim var. Məsələn, piano çalmağı sevirəm, daha sonra həvəskar şəkillər çəkirəm. Şəkillər, yəni boya ilə mi, yoxsa fotoğraf aparatla mı? Mən karandaşla şəkillər çəkirəm. Yəni, belə mən özümün də bir növ... Məsələn, mən əslində səhnədə çox yaxşı rol edə bilirəm. Yəni, bu tipdə belə mənim əlavə marağım olan sahələr var. O sahələri inkişaf elətdirmədi. Mən belə deyim, məktəbdən kənar əslində aktivitələrdə mən hər zaman aktiv olmuşam. Məsələn, məktəbdə oxuyan zamanda mən debatda iştirak eləmişəm. Eləcə də, məsələn, dram dərnəyində iştirak eləmişəm, musiqiyə getmişəm. Yəni, çalışmışam ki, təkcə məktəbdə olmamda, bəli, çox şaxəli özümü inkişaf etdirim. Və indi də, yəni, mən əslə fikirləşəm ki, universitetdə də müəyyən bildiyiniz kimi dərnəklər olur və həmin dərnəklərdə mən fikirləşəm ki, bu bacarıqlarımı da istifadə edib inkişaf etdirəcəm. Mən Facebook səhifənə daxil oldum sənin qonağımız olacağını biləndə və belə bir maraqlı orada, bilmədim, qurumdur, yoxsa bir orqanizasiyadır, nədir, təşkilatdır ya dərnəkdir. Bu uşaqların istedadını aşkar etmək. Bəli. Düz başa düşmüşəm, o start-up mühüm. Bəli, davam gənclər hərəkatını nəzərdə tutursunuz. Bəli. Aha, mən ondan da elə danışmaq istəyirdim, bayaq da vurgulamaq istəyirdim ki, bizdə davam gənclər hərəkatı artıq yaranıb Azərbaycanda və bu hərəkat nəzdində biz Azərbaycan gəncliyini müxtəlif istiqamətlərdə təmsil edirik. Məsələn, mən özüm məktəbli şagirdləri və innovativ gəncləri təmsil edirəm. Elə mən indi də belə müraciət də eləmək istəyirəm ki, gənclərimiz də mən çağırıram ki, davam gənclər hərəkatına üzv olsunlar və orada da nə ideyalar varsa mənə müraciət eləyə bilərlər və hərəkata müraciət eləyə bilərlər. Biz əlimizdən gəldiyi qədər sizə hər tərəfli dəstək olmağa çalışacaq. Çünki bu gənclərin hərəkatıdır və gənclər təmsil olur. Orada o gənclərin fitri istedadları aşkar olunacaq. Amma belə bir ideyası var ki, o ideyanın inkişaf olunmasına bu hərəkat kömək edəcək. Və ümid edirəm ki, o da gəlib bir gün prezident mükafatçısı, sən kimi prezident mükafatçısı olacaq və o da Azərbaycan gəncliyinin adını dünyada tanıtacaq. Buyur, Reyhan, tamam elə. Mən vurgulamaq istəyirəm ki, həmin hərəkat nəzdində də biz çalışdığımız qədər gənclərə dəstək olmağa çalışırıq. Elə sizin vurguladığınız kimi orada müəyyən, təkcə bir növ innovativ gənclər deyil. Məsələn, orada idmançı gənclərimiz də təmsil olunur, sosial şəbəkələrdə aktiv olan influencer gənclərimiz də təmsil olunur, eləcə jurnalistlərimiz, yəni xarici arenada Azərbaycanı təmsil edən gənclərimiz, yəni çox şaxəli şəkildə bizim Azərbaycan gəncliyi həmin hərəkat nəzdində
də təmsil olunur və inanırıq ki, biz daha çox gəncə çata biləcəyik və daha çox gənci dəstəkləyə biləcəyik. Təbii ki, bu da gənclərin ideyalarının, arzularının, məqsədlərinin ardınca getməsi deməkdir. Və bəli. Bəzən olur ki, sadəcə hara müraciət edəcəklərini bilmirlər. Nə yaxşı ki, belə hərəkətlər var ki, o zaman onlara həm dəstək olacaq, həm bəlkə bilmədikləri nəsə bir istedad aşkar olunacaq və bu yöndə də inkişaf edəcəklər. Bu çox yaxşıdır. Çünki bugün gənclərimiz xüsusilə pandemiya dövründə gördük ki, boş zamanlarını sadəcə kompüter oyunları ilə keçirirlər. Yəni, boş informasiyayla doldururlar. Doğrudur. Amma belə doğrudan da inkişaf edə bilərlər. Və çox sağ ol ki, belə bir hərəkat yəni, yaratmışsan. Rehan, ki, səhv eləmirəmsə, belə bu günlərə təsadüf eləyirdi. Sənin Mehriman xanımla görüşündə oldu. Mehriman xanım səni dəvət elədi. Və birinci vice prezidentimiz Mehriman xanım Əliyeva dəvət elədi səni. O görüş barəsində danış bizə. O görüş də mənim üçün çox, bir növ, yaddaşımda çox xoş təəssüratlarla qalıb. Hansı ki... Neçənci ildə olmuşdu Zəstəmə? 2018-ci Bəli, 2018-ci ildə elə bu günlərə təsadüf eləyir. Bəli, yəni çox xoş oldu, çox gözəl bir görüş oldu, səmimi görüş oldu və Mehriban xanım Əliyeva məni dinlədi, Reynerci layihəsi haqqında mən ona məlumat verdim və o da bildirdi ki, sırf yəni, bu tipli gəncləri hər zaman Azərbaycan dövləti dəstəkləyəcəkdir və mənə də öz xoş arzularını bildirdi və bildirdi ki, hər zaman yəni, mənim şəxsi inkişafımda həm Reynerci layihəsinin yanında olacaq Azərbaycan və dövləti. Və bu uğurların nəticəsidir ki, sən bugün qarşımızdasan, səhər mərkəzində sən prezident mükafatçısı olaraq, bir ixtiraçı olaraq, bir uğurlu gənc olaraq Mən bu uğurların damamını arzu edirəm. Çox təşəkkür edirəm. Allah pis gözdən saxlasın səni. Necə deyərlər? Daim öz üzərində çalış və hər zaman zəhmətinin bəhrəsini görməyini arzu edirəm. Bəli. Buyur, səndə müraciətin varsa eşidək və yavaş-yavaş sağollaşaq. Mən belə deyim, belə bir müraciət eləmək istəyərəm ki, yenə də gənclərə, yəni vurğuladığım şeyləri bəli, qısa şəkildə demək istəyərəm ki, yenə də vurğulamaq istəyirəm. Gəlin, böyük düşünək, böyük xəyallar, məqsədlər qoymaqdan qarşımıza qorxmayaq, özümüzə inanaq, həmin o məqsədimiz yolunda var gücümüzlə çalışaq və bilək ki, gec və ya tez, tam zamanında, əgər biz çox çalışırıqsa, böyük əzmkarlıq göstəririksə, həmin o kiçik maniyələrdən əvəzinə düşmürüksə, mütləq ki, biz o məqsədimizə çatacaq. Çox sağ ol, Reyhan, təşəkkür edirəm. Mən təşəkkür edirəm, çox sağ olun. Qonağımız Reyhan Cəmalova idi dostlar. Bugünlük bu qədər sizə uğurlu, bol qazancılı, bol xoş hadisələrlə dolu həftə arzu edirəm və bugünkü verilişimizi bir cümlə ilə bitirmək istəyirəm ki, arzularınızın dalınca gedin, heç vaxt arzularınızdan imtina etməyin. Arzular olduqca həyat da davam edir. Arzularınızı bol eləyin, həyatınız gözəl keçsin. Sağ olun, salamat qalın.